Salam. Deməli, biz keçən dəfə fayl və home menyusu haqqında məlumat verdik. İndi isə digər tablar haqqında dərsimiz olacaq. Deməli, başlayıram vıstavka, yəni insert menyusundan. Bu menyuda hansı funksiyalar yerinə yetirəcək? Bu menyuda əsasən şəkillərin yerləşdirilməsi, diaqramların yerləşdirilməsi, ekran şəklinin çəkilməsi, səhifə nömrələnməsi, tablitsa, yəni cədvəllərin hazırlanması. Belə deyim də, Word-ün əsas ən çox istifadə olunan funksiyaları burada yerləşdirilmişdir. Və burada ən əsas odur ki, formulalar, düsturlar, simvollar yerləşdirilmişdir. Mən qeyd eləyəcəm ilk öncə Title Maestranza, yəni Cover Page. Bu nə deməkdir? Misal üçün, biz hər hansı bir kitab yazarkən və yaxud hər hansı bir sənəd üzərində işləyərkən onun title vərəqi, bilirsiniz ki, üz vərəqin hazırlanması lazım olur. Burada da hazır şablon vərəqlər vardır ki, səhifələr vardır. Bunlardan hər hansı birini biz seçsək və üzərində işləyəcəyik. Bu yalnız titul vərəqinə aiddir. Yəni, birinci səhifəsini bu formada işləyirik. Daha sonrasını isə özümüz bildiyimiz kimi. Yəni, biz bundan istifadə edə bilərik, etməyə də bilərik. Sadəcə bu hazır şəkildə var burada. Sonra pusta strance, yəni blank page nə deməkdir? Əlavə səhifə artırmaq. Yəni, mən əgər bura əlavə səhifə artırıramsa, baxırsınız, bircə dənə bu səhifə artdı. Bunu təbii ki, enter düyməsi vasitəsilə, enter klavişi vasitəsilə də etmə mümkündür. Səhifənin sonuna enter vurduqda bu zaman səhifələrin sayı artacaq. Lakin bu hissədən də yerinə yetirmək mümkündür. Və bu, deməli, blank page ilə burada page break var. Bunun fərqi nədən ibarətdir? Çox vaxt bunun fərqini anlamırlar tələbələr. Ona görə ki, bu nədir? Görürsünüz, şəkildən göründüyü kimi də, misal üçün, mən kursoru hara qoymuşamsa, kursor yanıb sönən bu, deməli, simvoldur. Kursoru hara yerləşdirirəmsə, o hissədən başlayaraq, deməli, bu mətni ayıracaq və o hissəyə əlavə bir vərəq artıracaq. Misal üçün, mən kursoru bura yerləşdirmişəm, bunun üzərinə vuram. Gördünüz, yəni, kursoru hara yerləşdirmişdimsə, ondan əvvəl olanlar qaldı yuxarı səhifədən. Aşağıdakılar isə düşdü aşağı səhifə və ortada yalnız boş bir, yarımçıq bir səhifə əlavə etdi. Yəni, bunu biz nə zaman istifadə edə bilərik? Misal üçün, biz burada əlavə olaraq məlumatlar yerləşdirmək istəyiriksə, bu zaman səhifəni bu formada iki hissəyə bölə bilərik. Və gəldim ən çox, tələbələrin ən çox sevdiyi tablitsa. Deməli, bu zaman nə etməli? Table, yəni tablitsanın yaradılması, cədvəllərin yaradılması bölməsinə. Tablitsi burada bizim işimiz olacaq. Əsasən cədvəllərin hazırlanması. Deməli, uşaqlar, ümumiyyətlə Word mətn redaktorunda elə bir funksiyalar vardır ki, bunlardan istifadə etdiyimiz zaman əlavə tablar açılır. Yəni, burada əsas tablar bura kimidir, view tabına kimidir. Bu hissəyə kimi və biz table yaradanda, misal üçün biz figur çəkəndə əlavə tablar yaranır və belə bir suallar magistraturaya deməli imtahanda da testlərdə düşür ki, misal üçün Word proqramının əlavə tabları hansıdır, əsas tabları hansıdır və yaxud da ola bilər qeyd etsinlər ki, hansı funksiyanı yerinə yetirdikdə əlavə tablar açılır. Misal üçün, mən tablitsadan burada görürsünüz, yetəri qədər deyil, yəni onun 8-ədir. Deməli, bizdə sütunların və sətirlərin sayını verir. Mən bunu, misal üçün, hamısından istifadə etmirəm. Mən bunu 3-ün 4-ü bu şəkildə edirəm. 3, yəni sütun, 4 sətirdən ibarətdir. Gördünüz, burada konstruktor, yəni design, bir də ki, maket, layout, 2 tab açıldı. Design və layout tabları açıldı. Baxın, burada page layout var. Bu, 2010-cu ilin Word-üdür. Amma 2016-cı ilin Word-ündə bizim universitetdəki kompüterlarımızda da elədi. Page layout deməli, yox. Orada design layoutdur. Yəni, iki dənə tabın birləşməsidir. Yəni, burada çox vaxt tələbələr qarışdırırlar. Design ilə layoutu, bu, yəni yeni açılanla
köhnə tabı qarışdırırlar. Yəni əsas nə əlavə tabları qarışdırırlar. Bu zaman nə etmək lazımdır? Əlavə tab həmişə burada kənarda yerləşir. Əsas tab isə bu hiss sol tərəfdə yerləşir. Bunu bilirsiniz və bizim bilirsiniz ki, axırıncı tabımız view tabıdır. Ondan sonra nə açılırsa, təbii ki, əlavə tablar olur. Deməli biz öz istədiyimiz şəkildə deməli cədvəlimizi qura bilərik. Burada əsas bizə lazım olacaqlar nələrdir? Burada sadəcə olaraq cədvəlin rəngidir, tipidir. Mən buna uyğun cədvəlimi qura bilərəm. Rənginə görə, tipinə görə. Yəni bu hissədən siz istədiyiniz bir cədvəl şəklində baxırsınız burada bu sütunları, hətta rəngini deməli itirdi. Amma digər, yəni digər formalarda da bu şəkildə göstərə bilərsiniz. Yəni kimə necə lazım olarsa o şəkildə. Sonra burada içinin doldurulması var. Baxırsınız misal üçün hər hansı bir, mən kursoru hara yerləşdirmişəm, siz qeyd edə bilərsiniz ki, niyə görə hamısını rəngləmədi? Mən kursoru hansı xananın içərisinə yerləşdirmişəmsə, zalivka, baxın buradan o hissəni deməli rəngləyəcəkdir. Baxın bu hissəni rəngləyəcək. Sonra bu Grants nədir? Yəni, baxın, bu şəkildə, deməli, kənarlarından xətt və yaxud da ki, altından xətt çəkilməsi, misal üçün, kənarlarından xətt çəkilməsi. Baxın, burada hər hansı bir, deməli, tekst yazılarsa, onun altından xətt çəkilməsidir, kənarlarından xətt çəkilməsidir bu şəkildə. Bu isə nədir? Bu isə əsas, yəni, bizim table-umuzun tablitsamızın kənar xətlərinin rənginin və yaxud da cvet pera bu rənginin dəyişilməsidir, pen color. Bu isə formasının dəyişilməsidir. Misal üçün, mən bu formada seçəcəm və rəngimi də tutaq ki, bu rəngdə istifadə edəcəm. Görürsünüz, yəni burada qələm işarəsi yaranır. Bu şəkildə mən bunu dəyişə bilərəm. Yəni, belə. Daha sonra maket, yəni layoutda nə vardır? Layoutda widget bilirsiniz ki, seçməkdir. Udalit misal üçün burada udalit yeçenikidirsə delete cells, yəni bütün xanaları cells xana deməkdir, xanaları siləcək. Udalit stolbu deməli bu bütün deməli bizim sətirlərimizi siləcək. Rows sətirdir bu. Bu isə sütundur. Column sütun deməkdir. Bu sütunlarımızı siləcək. Tablitsa bütün table siləcək. Misal üçün, gəlin bunun üzərinə mən bu deməli sətirdə dayanıram. Buradan delete rows elədim. Gördünüz? Yəni sətirin sayı 4 yox, 3-ə indi. Və burada əsas nədir? Burada var insert rows above. Yəni yuxarı isə, misal üçün, mən burada nəsə yazmışam, bunun yuxarısına bir sətir əlavə etmək istəyirəm və yaxud aşağısına və yaxud soluna, sağına. Yuxarı əlavə edirəmsə, baxın bu formada. Aşağı əlavə edəcəmsə, kursoru bura qoymuşam. Kursoru hara qoyuramsa, qoyduğum, deməli, sətirdən aşağı sətir əlavə edəcək. Belə bir sətir əlavə edəcək. Daha sonra isə, misal üçün, mən kursoru bura qoymuşam. Görürsünüz, sol tərəfədir. Sol tərəfdən bir dənə sətir əlavə elədi. Bu tərəfə qoyuram. Sağ tərəfdən bir sətir əlavə elədi. Sütun daha doğrusu əlavə elədi. Üzr istəyirəm. Sütun bu şəkildə, yəni sütunlar əlavə etdi. Özünüz burada görürsüz. Daha sonra burada istifadə edəcəm. Bir də ki, uşaqlar, onu qeyd eləyim ki, misal üçün, mən görürsünüz burada table-ın içərisindən çıxdım. Çıxdım, buradakı əlavə tablar da itdi. Çox vaxt bunu tələbədə qarışdırırlar, gəlirlər bura, page layout-a, burada axtarırlar həmin qeyd etdiyim bayaq dediklərimi. Yox, əgər biz table-ın içərisində gəliriksə, bu zaman bu hər iki tab açılacaq. Amma mən kənara vurduqda, təbii ki, yəni o tablar itəcəkdir. Deməli, buradaydı. Deməli, bu nə deməkdir? Split cells, yəni bu ayırmaq deməkdir, sütunları ayırmaq. Misal üçün, mən bunun üzərinə vuracağım. Burada göstərir ki, neçə dənə sütun olsun, neçə sətir olsun. Misal üçün, bir sətir olsun, iki dənə sütun olsun. Görürsünüz, yəni bu formada. Yəni, belə bir dərs açılanda inşallah belə bir misallar da sizə işlədəcəm. Belə bir məsələləri. Deməli, yenə də qeyd edirəm. Misal üçün, mən bura vururam, kursoru gətirirəm.
Bu zaman bunun üzerine gəldi. Tutaq ki, 3 dənə sütun olmağını istəyirəmsə, 3 sütuna ayıracaq. Yəni, bir dənə xananı sütunlara ayırır. Bu isə, deməli, split table-dur. Table-ı ayırmaq deməkdir. Misal üçün, mən kursoru bura qoyuram. Görsünüz, yəni bu şəkildə 2 dənə table-ı ayırdı. Yəni, bu əslində istifadə olunandır. Tutaq ki, 2 dənə qrupun tələbələrinin sayını qeyd eləmişəm və mən bu qrupun tutaq ki 229 kaynağı 229 IT qruplarının eyni siyahıda yazmışam və mən bu table-ı birdən silib təzədən yazmaq istəmirəm və bir tablitsada da yazmaq istəmirəm. Ayrı-ayrı cədvəllərdə yazırıqsa bu zaman, yəni mən kursoru tutaq ki bura qoyacağamsa, hara bayaq hara qoymuşdum, bura qoymuşdum. İkisin, yəni 2 dənə cədvəli ayırdı. Yuxarıda olan cədvəl ayrıca şəkildə, aşağıdakılar da ayrıca şəkildə olacaq. Daha sonra misal üçün cədvəlin içərisində mən hər hansı bir söz yazıramsa, bu sözü yuxarı, aşağı, mərkəzə, sağa, sola, baxın bu şəkildə istədiyiniz qədər yönləndirə bilər. Sonra bu nədir? Bu text direction-dır. Yəni bu şəkildə və bu şəkildə də xananı böyüdüb kiçildə də bilərsiniz. İndi öz İstəyinizə görə də təbii ki bu kiçiltmək, böyütmək. Deməli mən bunu misal üçün mərkəzə doğru yönləndirəm, text direction edirəm burada, yəni teksti rotate, yəni fırlatmaq, fırladıram bu şəkildə 90 dərəcə, nə bilim 180 dərəcə, mən necə istəyirəmsə bu formada yerləşdirilməsidir. Sonra sortirovka nədir? Bunu təbii ki bilərsiniz, bu çətin bir şey deyil. Sortirovkadakı, yəni A'dan Z-ə qədər sortlama əməliyyatıdır. Sortlayır bunu. Yəni, misal üçün, tələbələrin sayını mən bu şəkildə cədvəldə yazmışamsa, qarışıq şəkildə sortirovka edən zaman nə olacaq? A'dan Z-ə qədər bütün, yəni baş hərfləri özü sortlayacaq, nizamlayacaq. Cədvəl haqqında bu qədər. Vıstavka menüsünda rysunok nədir? Şəkil deməkdir. Yəni, biz istənilən bir picture şəkilləri əlavə edə bilərik bura, yerləşdirə bilərik. Misal üçün burada bu şəkili gətiririk bu formada. Görürsüz, əlavə olaraq format menüsü çıxdı. Bu format menüsündən da biz deməli müxtəlif formalarda istifadə edə bilərik. Özümüz yəni bunun, misal üçün mən bunun kiçitsəm ölçülərini kiçiltdikdən sonra biraz kiçik edək ki, daha rahat olsun bizə. Kiçiltdikdən sonra bunun üzərində özüm işləyə bilərəm. İstəsəm, yəni bu formada edərəm. Bu formaları da bunlar. Yəni bunlardan məncə istifadə etmək sizə çətin olmaz. Sonra korreksiya etməkdir. Yəni üzərində müəyyən düzəlişlər etmək edilməsidir. Sonra cvet bunun rəngidir. Color rəngini dəyişə bilərsiz. Müxtəlif rənglər verə bilərsiz. Əlavə edə bilərsiz. Fonun misal üçün udalit hər hansı bir fonu silə bilərsiz buradan. Hansı hissədən ki, misal üçün bu hissədən yığdız. Fişo bunu yəni silə bilərsiz. Gördünüz bu formada kənar hissəsini sildiniz. Yalnız bu hissəsi, mərkəzi hissəsi qaldı. Aha yenidən əvvəlki formaya gətirək. Yəni bu formada üzərində işlənilməsidir. Misal üçün bu rysunkanın, yəni şəklin rənginin dəyişilməsidir. Sonra burada var müxtəlif formalar verilməsidir. Baxın burada hətta 3D formatda olanlar da var. Sonra bunları yəni öz zövqünüzə görə istədiyiniz bir rəngdə, istədiyiniz bir formada yerləşdirə bilərsiniz. Deməli, sonra burada положение var, yəni vəziyyəti, object position gedir. Bu pozisiyası, yerləşmə vəziyyəti. Yəni hər hansı bir misal üçün mən bunu hər hansı bir tutaq ki mətnin içərisində yazıramsa, bu mətni bura kopirovat edirəm. Misal üçün mən mətni bura gətirdim. Baxın, mətndə yerləşdirilməsidir. Nə formada yerləşdirilməsi? Formata daxil oluram. Baxırsınız burada mətnin solunda, misal üçün görək hara düşdü, bu sol tərəfə düşdü. Sonra mətnin ortasında, sağında bu şəkildə yəni yerləşdirilməsidir. Şəkilləri indi təbii ki ürəyimiz istədiyi yerdə
yerleşdirmək üçün bu şəkildə, yəni elə olur ki, məsələn, bu nəyə görədir? Bunu qeyd edə bilərsiniz ki, biz bunu elə mausla da hərəkət etdirə bilərik. Yox. Elə olur ki, bəzən burada bütün mətn qarışır. Yəni şəkli nə qədər biz sağa sola aparsaq belə, mətn qarışacaq, sözlər yəni qarışıq şəkildə görünəcək. Biz buradan onu nizamlasaq, bütün hamısı simmetrik şəkildə olacaq. Daha səliqəli şəkildə olacaq. Daha sonra выставкада nə vardı? Yenə bu da kartinka, yəni picture seçilməsidir. Biz buradan istədiyimiz bir şəkli, yenə istədiyimiz bir şəkilləri əlavə edə bilərik kartinkadan. Sonra figur nədir? Shapes, yəni istədiyimiz bir fiqurları çəkə bilərik. Misal üçün elə fiqurlar var ki, biz onu yəni buradan çəkirik. Oxlar, işarələr, misal üçün biz sxemlər çəkərkən riyaziyyatda və yaxud fizikada, elə informatikanın özündə olsun, istədiyimiz bir fiquru çəkərkən bu fiqurlardan istifadə edə bilərik. Misal üçün bu formada nəsə bir fiqurlardan istifadə edə bilərik. İndi istədiyimiz, mən ixtiyari nə isə çəkirəm. Aha. Daha sonra Smart Art var. Smart Art nədir? Misal üçün, mən burada yazmışam ki, baxın, sistem bloku, monitor, klaviatura. Düzdür. Gəlin bu table'ımızı silək. Aha. Mən bunu seçdiyim zaman seçirəm. Gəlirəm insert-ə. Smart Art'ın üzərinə gəldikdə, misal üçün, mən seçəcəm buradan bu formanı. OK vuracağım. Gördünüz? Yəni, bu formada tekst alındı. Tekstləri, yəni mən bura yerləşdirə bilərəm. Yəni istədiyim ki, misal üçün sistem bloku, monitor, klaviatura yazıramsa, bu hissələri yaza biləcəm. Müəyyən, yəni elə sxemlər vardır ki, biz onları düzəldə bilmirik. Yəni biz onları bayaq qeyd etdiyim kimi fiqurlardan seçə bilmirik. Həmin sxemlərin də hazır forması burada yerləşdirilmişdi. Misal üçün rəngidir, sonra formasıdır. Mən buradan dəyişə bilərəm formasını. Baxın, burada da əlavə konstruktorundan format, iki dənə dizayn və format tabları açıldı. Misal üçün bu formada edə bilərsiniz. Sonra cvetə rəngini dəyişə bilərsiniz buradan. Yəni müəyyən formaları, müəyyən rəngləri verə bilərsiniz. Yəni, bu da məncə elə çətin bir hissəsi deyil. Sildik bunu. Daha sonra diaqramma nədir? Çox vaxt tələbələr Smart Art'la diaqrammanı qarışdırırlar. Smart Art bir növ fiqurlardır da, belə deyim, fiqur. Amma diaqramma sırf olaraq diaqramlardır. Yəni bu diaqramların, misal üçün, müəyyən burada histoqram ola bilər, bar qraf ola bilər, qrafiklər ola bilər, kurqavoy, yəni çevrələr ola bilər. Baxın bu formada, misal üçün, hamısının burada öz formaları var. Bu formada, yəni aha, belə bir və burada bizdə Excel-i də açır. Nəyə görə Excel-i açdı? Ona görə ki, burada yerləşdirilmə faizləri. Misal üçün, tutaq ki, bir məsələ qururuq. Bu daha çox məsələlərdə istifadə olunur ki, bir sinifdə neçə faiz ingilis dilinə, neçə faiz rus dilinə gedir, neçə faiz tarixə gedir, bir neçə faizi misal üçün riyaziyyat fənnindən hazırlığa gedir və o faizləri hesablamaq üçün hesablama qaydasına əsasən burada qeyd edirik və burada da onu göstərən bilirik. Və burada əlavə olaraq yenə tab açılır. Konstruktor, maket, bir də format tabları açılır. Əlavə bu tablardan da istifadə etmək üçün, yəni misal üçün burada kənar xətlərinin rənglərinin dəyişilməsi, sonra burada kontur fiqur, yəni kənar xəttin rənginin dəyişilməsidir. Bu bayaq qeyd etdiyim kimi fiqurun özünün rənglənməsidir. Bu formada, yəni istifadə olunur. Aha, daha sonra isə выставкада nə vardır? Sinimok. Sinimok nədir? Print screen deməkdir. Yəni screenshot, bu ekran şəklinin çəkilməsidir. Ekran şəklini çəkərkən biz nədən istifadə edirik? Necə istifadə etmək lazımdır? Misal üçün mən bu Sinimokun üzərinə vuracağam. Burada screen clipping var. Screen clipping'in üzerine vurduğunda ekran bu şekilde, yani pasif vaziyette olacaktı, belə deyim.
Bütün proqramlar passiv şəkildə görünəcək. Mən hansını istəyim? İndi məndə ekranda heç nə yox idi. Yalnız bu var idi ona görə. Tutaq ki, bu hissəni mən bu şəkildə belə screen edirəmsə, gəlib düşəcək bura. Və düşdükdən sonra burada misal üçün mən əlavə olaraq kənar xətlərin silinməsi var. Sonra yenə bayaq qeyd etmişdim də bunların hamısını. Udalit fon var, fonun udalit eləmək, sonra palajenya, yəni o pozisiyası, vəziyyəti var. Sonra burada crop var. Crop bunun misal üçün kənar xəttinin, hansı ki, misal üçün mən bunu istəmirəm də, istəyirəm ancaq bu hissəsi qalsın. Bu hissəsinin, yəni silinməsidir. Və yaxud da ki, bunun enidir, uzunluğudur. Görürsünüz, yəni mən bunu kiçiltdim, hündürlüyün kiçildirəm, böyüdürəm. Daha sonra enin deməli uzunluğu böyüdürəm, kiçildirəm. Yəni bu formada üzərində işlənilməsidir. Daha sonra burada nə vardır? Hipersilka var. Hipersilka nədir? Hyperlink, yəni hyperlink daha doğrusu. Bu, yəni hyperlink onu qeyd eləyir ki, misal üçün mən bunu seçirəmsə, hipersilka şəklində, yəni birbaşa elə olur ki, misal üçün adi telefonlarımızda belə biz SMS yazarkən elə olur ki, onu birbaşa deməli həmin sayta daxil olur və yaxud Google-a daxil olur. Bunu vurub üzərinə gətirdikdə bu zaman biz onu hiperlink şəklinə gətiririk və həmin an üzərinə vurduqda birbaşa internet ilə əlaqə yaradır. Sonra burada var colon title, yəni header footer var burada. Header footer, sonra nömrə stransı, yəni page number var. Bunları əsas izah eləyəcəm sizə. Header footer nə deməkdir əsas? Olur ki, yəni yuxarı sər lövhə, aşağı sər lövhə deməkdir bunlar. Header başlıq, footer isə aşağısında. Olur ki, misal üçün, kitabların yuxarısında yazılır, tutaq ki, dərslik. Və yaxud informatika dərslik, misal üçün, riyaziyyat dərslik, daha çox yəni kitablarda rast gəlmişsiniz də buna. Bunun üzərinə vuranda, burada mən dərslik yazıramsa, tutaq ki, bütün səhifələrdə, yəni bu, tətbiq olunacaq. Görürsünüz, yəni kitabların yuxarısında belə yazılır bu formada. Görürsünüz, bütün səhifələrdə, yəni bu, etmək mümkündür. Yuxarı, aşağı, sərlövhə deyilir bunlara. Nömrə stransı gəlirəm əsas, yəni səhifə nömrələməsi. Səhifə nömrələməsi necə olur? Səhifə nömrələməsi, baxın burada top of page və yaxud da bottom of page var. Yəni yuxarı hissəsində nömrələmə, aşağı hissə fərqi yoxdur. Aşağı hissədən mən nömrələyirəm. Misal üçün, Windows stransı aşağı hissədən nömrələmə. Sağdan, soldan, ortadan, bunu özüm seçirəm. Ortadan istəyirəm olsun ortadan və nömrələdim. Baxın, bu şəkildə yəni nömrələnməmizi apardıq. Və mən adətən olur ki, tələbələrə bu nə zaman lazım olur? Sərbəst işi yazarkən, yəni birinci səhifəni bir deyə yazmırlar. Yəni, biz titul vərəqini bildiyiniz kimi nömrələmə aparmırıq. Bu zaman nə edirik? Burada biz different first page, yəni birinci səhifəmiz bizim olmasın. Yəni, müxtəlifliyi sıfırdan başlasın ona görə. Və amma bu 2-dən başlayır. Mən istəyirəm bu da 1-dən başlasın. Bunun üçün nə eləmək? Yəni, bunun qarşısına qalçıqa qoydum. Mən o 1-i itirdim birinci səhifədə. Daxil oluram bura nömrə stransı. Burada, deməli, format, deməli, page numbers var. Mən burada, baxın, bu hissədə mən başlayacağım 0-dan. Yəni, 0-cı səhifədən başlayıram. Bayaq 1-dən başlamışdım. OK, vuracağım. Görürsünüz, bura yəni 0-dır. Ona görə göstərmədi. Amma burada 1 göstərdi. Amma bayaq burada 2 göstərirdi. Fikir vermişdiniz, burada 2 göstərirdi. Baxın, 1, 2, ucu davam edir. Burada 2 göstərdi. Ona görə ki, mən 1-ci səhifəni 1, 2, 3, 4 nömrələmişdim. Amma bu səhifədə 0 nömrələmə apardığım üçün, yəni bu səhifəni mənə göstərmədi, itirdi. Bu şəkildə yəni səhifə nömrələməsi aparırsınız. Bu səhifə nömrələməsi elə çətin deyildi. Sonra burada nə var? Not piece. Sonra var burada WordArt. WordArt daha çox, deməli, sözlərin formasının dəyişilməsidir. Misal üçün, mən bu sözləri seçirəmsə, tutaq ki, və yaxud da sistem sözünü seçirəm, bu şəkildə vururam üstünə, yəni belə olacaq. Əlavə bir format menüsü açılacaq. Bu menüdən da bunun üzərində işləyirsiniz. Rəngidir, kənarlarının rəngidir, fırlatmasıdır, nədir? Yəni bunların hamısı burada yerinə yetirilir.
Sonra bu quiz'a drop cap nədir? Bu ilk hərfin böyük hərfinin yazılması. Mən bunu əsasən deməli həmişə bir test yoxlama keçirdirəm. Həmin yoxlamada uşaqlara ilk hərfi böyüklə, misal üçün məndə orada bir tekst var idi. Mətnin birinci hərfi böyüklə yazılmışdı. Uşaqlar götürüb onu şriftin böyüdürdülər buradan. Baxın, şriftin böyüdə də bilərəm. Şriftin böyütsəm də, amma mənim bu sözlərim, baxın, mənim yazdığımda gəlir bu hissəyə düşmüşdü. M-nin yuxarısında. Amma burada görürsünüz, sözlər aşağıdan görünür. İndi fərqi görəcəksiniz. Baxın, amma mən sonradan bildirdim ki, onun şriftini dəyişmək lazım deyil. Sadəcə onu buradan, vstavkadan, bookwidth-ə, yəni drop cap etmək lazımdır. Baxın, bu formada görürsünüz fərqi necə oldu. Və yaxud belə olarsa, Napoli hamısını, yəni əhatə eləsin. Və yaxud da buradan istədiyiniz birini, yəni seçə bilərsiniz, burada da verilib. Sonra mən bura gəlirəm, formula, bir də simvol, ən əsas bundan danışacağım. Ümumiyyətlə bu tabda sizi yormaq da istəmirəm. Digər tablarımız haqqında da dərslərimiz olacaq. Yəni hərəsindən istəyirəm ümumi məlumatınız olsun. Təbii ki, yəni çox da bunların necə deyim, dərinliyinə də getmək istəmirəm ki, sizə daha aydın olsun. İnşallah, yəni dərs açılanda da bunların hamısını bir daha təkrar edərik, bir daha dərindən öyrənərik. Formula bölməsində isə deməli bu hissədə formulalar var. Yəni müəyyən formulalar var burada. Insert new equation üzərinə vururam. Görürsünüz, burada müəyyən formulalar var. Bütün formulalardan istifadə edə bilərsiniz. Misal üçün bu ekvivalentdir. Sonra üzr istəyirəm. Betadır, qammadır. Misal üçün alfadır, fidir, omegadır. Rho'dur, pi'dir, mü'dür, nə bilim, v'dir, teta'dır, eta'dır. Bunların hər birindən təbii ki, Fahrenheit'dir, Celsius'dir. Baxın, bunlar yəni daha çox bizə lazım olan simvollardır ki, istifadə edə bilərsiniz. Və burada isə bizim düsturlarımızın yazılmasıdır. Çox vaxt uşaqlar yaza bilmirlər nəyi? Misal üçün, kəsr xətti. Tutaq ki, mən yazıram Y. Baxın, burada yazıram Y bərabərdir qoyuram və Y bərabərdir qoyanda mən sürətdə və məxrəcdə yazmaq istəyirəm. Görürsünüz, Y bərabərdir. Tuta ki, K bölünsün X yazıram. K və mən bura kursoru, baxın, bura gətirirəm. Bura, yoxsa düzgün yazmayacaq. K bölünsün X. Bu formada oldu. Daha sonra yenə də buradan vstavka daxil olub formulanın üzərinə vurub bura gələ bilərsiz. İnteqrallar var, müəyyən kökaltılar var, y üstü var. İnteqralı misal üçün yazırsınızsa, tutaq ki, mən birini sizə göstərim burada formuladan. İnteqralın üzərinə gəlirəm. Tutaq ki, inteqral. Misal üçün baxırsınız, biri var ki, aşağı görürsünüz, iki xətli, deməli, üç xətli inteqral var. Baxın, bu formada. Misal üçün, inteqralın burada parçal intervalları da verilir də. Misal üçün, neçədən neçəyə, mənfi sonsuzluqdan tutaq ki, müsbət sonsuzluğa və yaxud mənfi sonsuzluqdan, misal üçün, 5-ə, nə bilim, fx, dx. Baxın, bu formada belə yaza bilirsiniz. Yəni, çox rahatdır. Bunlar elə də çətinlik törətməli deyil. Hazır şəkildə var. Yəni, sadəcə olaraq içərisində nə lazımdırsa, siz onu yerləşdirirsiniz. Sonra limit var, operatorlar var, matrislər var burada. Radikal, yəni burada kökaltı ifadələr var, baxın. Hazır düsturlar da var, düzdür. Uşaqlar çox vaxt qeyd elə hazır, amma hazır düsturlar bizə lazım deyilsə, biz onlardan yəni istifadə etmirik. Burada ancaq, yəni çox vaxt mənim yazdırdıqlarım bizə əsas özümüz yazmışıq. Yəni hazır burada olmayıb o düsturlar. Daha sonra nələri qeyd edirəm burada? Vstavka haqqında, yəni insert haqqında bu qədər simvollar da var ki, dur ki simvol, yəni digər simvolları da buradan axtara bilərsiz. Bu şəkildə və yaxud da ki formulanın içərisində hansılar lazımdırsa onları. Insert haqqında bu qədər. Növbəti dərsimizdə görüşənə dək uğurlar. Salam. Deməli, biz keçən dəfə File və Home menyusu haqqında məlumat verdik. İndi isə digər tablar haqqında dərsimiz olacaq. Deməli, başlayıram vstavka, yəni Insert menyusundan.
Bu menüda hansı funksiyalar yerine yetirəcək? Bu menüda əsasən şəkillərin yerləşdirilməsi, diaqramların yerləşdirilməsi, ekran şəklinin çəkilməsi, səhifə nömrələnməsi, tablitsa, yəni cədvəllərin hazırlanması. Belə deyim də, Word-ün əsas ən çox istifadə olunan funksiyaları burada yerləşdirilmişdir. Və burada ən əsas odur ki, formulalar, düsturlar, simvollar yerləşdirilmişdir. Mən qeyd eləyəcəm ilk öncə Title Maestranza, yəni Cover Page. Bu nə deməkdir? Misal üçün, biz hər hansı bir kitab yazarkən və yaxud hər hansı bir sənəd üzərində işləyərkən onun title vərəqi, bilirsiniz ki, üz vərəqin hazırlanması lazım olur. Burada da hazır şablon vərəqlər vardır ki, səhifələr vardır. Bunlardan hər hansı birini biz seçsək və üzərində işləyəcəyik. Bu yalnız titul vərəqinə aiddir. Yəni birinci səhifəsini bu formada işləyirik. Daha sonrasını isə özümüz bildiyimiz kimi. Yəni biz bundan istifadə edə bilərik, etməyə də bilərik. Sadəcə bu hazır şəkildə var burada. Sonra pusta strance, yəni blank page nə deməkdir? Əlavə səhifə artırmaq. Yəni mən əgər bura əlavə səhifə artırıramsa, baxırsınız bircə dənə bu səhifə artdı. Bunu təbii ki Enter düyməsi vasitəsilə, Enter klavişi vasitəsilə də etmək mümkündür. Səhifənin sonuna Enter vurduqda bu zaman səhifələrin sayı artacaq. Lakin bu hissədən də yerinə yetirmək mümkündür. Və bu deməli blank page ilə burada page break var. Bunun fərqi nədən ibarətdir? Çox vaxt bunu fərqini anlamırlar tələbələr. Ona görə ki, bu nədir? Görürsünüz şəkildən göründüyü kimi də, misal üçün mən kursoru hara qoymuşamsa, kursor yanıb sönən bu deməli simvoldur. Kursoru hara yerləşdirirəmsə, o hissədən başlayaraq deməli bu mətni ayıracaq və o hissəyə əlavə bir vərəq artıracaq. Misal üçün mən kursoru bura yerləşdirmişəm, bunun üzərinə vuram. Gördünüz, yəni kursoru hara yerləşdirmişdimsə, ondan əvvəl olanlar qaldı yuxarı səhifədən. Aşağıdakılar isə düşdü aşağı səhifə və ortada yalnız boş bir, yarımçıq bir səhifə əlavə etdi. Yəni bunu biz nə zaman istifadə edə bilərik? Misal üçün biz burada əlavə olaraq məlumatlar yerləşdirmək istəyiriksə, bu zaman səhifəni bu formada iki hissəyə bölə bilərik. Və gəldim ən çox tələbələrin ən çox sevdiyi tablitsa. Deməli, bu zaman nə etməli? Table, yəni tablitsanın yaradılması, cədvəllərin yaradılması bölməsinə tablitsi. Burada bizim işimiz olacaq. Əsasən cədvəllərin hazırlanması. Deməli uşaqlar, ümumiyyətlə Word mətn redaktorunda elə bir funksiyalar vardır ki, bunlardan istifadə etdiyimiz zaman əlavə tablar açılır. Yəni burada əsas tablar bura kimidir, view tabına kimidir, bu hissəyə kimi. Və biz table yaradanda, misal üçün biz figur çəkəndə əlavə tablar yaranır. Və belə bir suallar magistraturaya deməli imtahanda da testlərdə düşür ki, misal üçün Word proqramının əlavə tabları hansıdır, əsas tabları hansıdır? Və yaxud da ola bilər qeyd etsinlər ki, hansı funksiyanı yerinə yetirdikdə əlavə tablar açılır. Misal üçün, mən tablitsadan burada görürsüz yetəri qədər deyil, yəni onun 8-ədir. Deməli, bizdə sütunların sətirlərin sayını verir. Mən bunu misal üçün hamısından istifadə etmirəm. Mən bunu 3-ün 4-ə bu şəkildə edirəm. 3 yəni sütun, 4 sətirdən ibarətdir. Gördünüz, burada konstruktor, yəni dizayn, bir də ki maket, layout, 2 tab açıldı. Dizayn və layout tabları açıldı. Baxın, burada page layout var. Bu 2010-cu ilin Word-üdür. Amma 2016-cı ilin Word-ündə bizim universitetdəki kompüterlarımızda da elədir. Page layout deməli yox, orada design layoutdur. Yəni iki dənə tabın birləşməsidir. Yəni burada çox vaxt tələbələr qarışdırırlar dizaynla layoutu, bu yəni yeni açılanla köhnə tabı qarışdırırlar. Yəni əsas nə əlavə tabları qarışdırırlar. Bu zaman nə etmək lazımdır? Əlavə tab həmişə burada kənarda yerləşir. Əsas tab isə bu hissə sol tərəfdə yerləşir. Bunu bilirsiniz. Və bizim bilirsiniz ki, axırıncı tabımız view tabıdır. Ondan sonra nə açılırsa, təbii ki, əlavə tablar olur. Deməli, biz öz istədiyimiz şəkildə deməli cədvəlimizi qura bilərik.
Burada əsas bizə lazım olacaqlar nələrdir? Burada sadəcə olaraq cədvəlin rəngidir, tipidir. Mən buna uyğun cədvəlimi qura bilərəm rənginə görə, tipinə görə. Yəni bu hissədən siz istədiyiniz bir cədvəl şəklində baxırsınız burada bu sütunları, hətta rəngini deməli itirdi. Amma digər, yəni digər formalarda da bu şəkildə göstərə bilərsiniz. Yəni kimə necə lazım olarsa o şəkildə. Sonra burada içinin doldurulması var. Baxırsınız misal üçün hər hansı bir, mən kursoru hara yerləşdirmişəm, siz qeyd edə bilərsiniz ki, niyə görə hamısını rəngləmədi? Mən kursoru hansı xananın içərisinə yerləşdirmişəmsə, zalivka, baxın buradan o hissəni deməli rəngləyəcəkdir. Baxın bu hissəni rəngləyəcək. Sonra bu Grants nədir? Yəni, baxın, bu şəkildə, deməli, kənarlarından xətt və yaxud da ki, altından xətt çəkilməsi, misal üçün, kənarlarından xətt çəkilməsi. Baxın, burada hər hansı bir, deməli, tekst yazılarsa, onun altından xətt çəkilməsidir, kənarlarından xətt çəkilməsidir bu şəkildə. Bu isə nədir? Bu isə əsas, yəni, bizim table-umuzun tablitsamızın kənar xətlərinin rənginin və yaxud da cvet pera bu rənginin dəyişilməsidir, pen color. Bu isə formasının dəyişilməsidir. Misal üçün, mən bu formada seçəcəm və rəngimi də tutaq ki, bu rəngdə istifadə edəcəm. Görürsünüz, yəni burada qələm işarəsi yaranır. Bu şəkildə mən bunu dəyişə bilərəm. Yəni, belə. Daha sonra maket, yəni layoutda nə vardır? Layoutda widget bilirsiniz ki, seçməkdir. Udalit misal üçün burada udalit yeçenikidirsə, delete cells, yəni bütün xanaları, cells xana deməkdir, xanaları siləcək. Udalit stolbu, deməli, bu bütün, deməli, bizim sətirlərimizi siləcək. Rows sətirdir bu. Bu isə sütundur. Column sütun deməkdir. Bu sütunlarımızı siləcək. Tablitsa bütün table siləcək. Misal üçün, gəlin bunun üzərinə mən bu, deməli, sətirdə dayanıram. Buradan delete rows elədim. Gördünüz? Yəni, sətirin sayı 4 yox, 3-ə indi. Və burada əsas nədir? Burada var insert rows above. Yəni, yuxarı isə, misal üçün, mən burada nəsə yazmışam, bunun yuxarısına bir sətir əlavə etmək istəyirəm və yaxud aşağısına və yaxud soluna, sağına. Yuxarı əlavə edirəmsə, baxın bu formada. Aşağı əlavə edəcəmsə, kursoru bura qoymuşam. Kursoru hara qoyuramsa, qoyduğum, deməli, sətirdən aşağı sətir əlavə edəcək. Belə bir sətir əlavə edəcək. Daha sonra isə, misal üçün, mən kursoru bura qoymuşam. Görürsünüz, sol tərəfədir. Sol tərəfdən bir dənə sətir əlavə elədi. Bu tərəfə qoyuram. Sağ tərəfdən bir sətir əlavə elədi. Sütun daha doğrusu əlavə elədi. Üzr istəyirəm. Sütun bu şəkildə, yəni sütunlar əlavə etdi. Özünüz burada görürsüz. Daha sonra burada istifadə edəcəm. Bir də ki, uşaqlar, onu qeyd eləyim ki, misal üçün, mən görürsüz burada table-ın içərisindən çıxdım. Çıxdım, buradakı əlavə tablar da itdi. Çox vaxt bunu tələbədə qarışdırırlar, gəlirlər bura, page layout-a, burada axtarırlar həmin qeyd etdiyim bayaq dediklərimi. Yox, əgər biz table-ın içərisində gəliriksə, bu zaman bu hər iki tab açılacaq. Amma mən kənara vurduqda, təbii ki, yəni o tablar itəcəkdir. Deməli, buradaydı. Deməli, bu nə deməkdir? Split cells, yəni bu ayırmaq deməkdir, sütunları ayırmaq. Misal üçün, mən bunun üzərinə vuracağım. Burada göstərir ki, neçə dənə sütun olsun, neçə sətir olsun. Misal üçün, bir sətir olsun, iki dənə sütun olsun. Görürsünüz, yəni bu formada. Yəni, belə bir dərs açılanda inşallah belə bir misallar da sizə işlədəcəm. Belə bir məsələləri. Deməli, yenə də qeyd edirəm. Misal üçün, mən bura vururam, kursoru gətirirəm. Bu zaman bunun üzərinə gəldə tutaq ki, 3 dənə sütun olmağını istəyirəmsə, 3 sütuna ayıracaq. Yəni, 1 dənə xananı sütunlara ayırır. Bu isə, deməli, split table-dur. Table-ı ayırmaq deməkdir. Misal üçün, mən kursoru bura qoyuram. Görsünüz, yəni bu şəkildə 2 dənə table-ı ayırdı.
Yəni bu əslində istifadə olunandır. Tutaq ki, iki dənə qrupun tələbələrinin sayını qeyd eləmişəm və mən bu qrupun tutaq ki, 229 kaynan 229 IT qruplarını eyni siyahıda yazmışam və mən bu table-ı bir də silib təzədən yazmaq istəmirəm və bir tablitsada da yazmaq istəmirəm. Ayrı-ayrı cədvəllərdə yazırıqsa, bu zaman, yəni mən kursoru tutaq ki, bura qoyacamsa, hara bayaq hara qoymuşdum, bura qoymuşdum. İkisin, yəni iki dənə cədvəli ayırdı. Yuxarıda olan cədvəl ayrıca şəkildə, aşağıdakılar da ayrıca şəkildə olacaq. Daha sonra, misal üçün, cədvəlin içərisində mən hər hansı bir söz yazıramsa, bu sözü yuxarı, aşağı, mərkəzə, sağa, sola, baxın, bu şəkildə istədiyiniz qədər yönləndirə bilər. Sonra bu nədir? Bu text direction-dır. Yəni, bu şəkildə və bu şəkildə də xananı böyüdüb kiçildədə bilərsiniz. İndi öz istəyinizə görədir, təbii ki, bu kiçiltmək, böyütmək. Deməli, mən bunu, misal üçün, mərkəzə doğru yönləndirəm. Text direction edirəm burada, yəni texti rotate, yəni fırlatmaq, fırladıram bu şəkildə. 90 dərəcə, nə bilim, 180 dərəcə, mən necə istəyirəmsə bu formada yerləşdirilməsidir. Sonra sortirovka nədir? Bunu təbii ki, bilərsiniz, bu çətin bir şey deyil. Sortirovkadakı, yəni A-dan Z-ə qədər sortlama əməliyyatıdır. Sortlayır bunu. Yəni, misal üçün, tələbələrin sayını mən bu şəkildə, cədvəldə yazmışamsa, qarışıq şəkildə sortirovka edən zaman nə olacaq? A-dan Z-ə qədər bütün, yəni baş hərfləri özü sortlayacaq, nizamlayacaq. Cədvəl haqqında bu qədər. Vıstavka menüsunda rysunok nədir? Şəkil deməkdir. Yəni, biz istənilən bir picture şəkilləri əlavə edə bilərik bura, yerləşdirə bilərik. Misal üçün, burada bu şəkili gətiririk bu formada. Görürsünüz, əlavə olaraq format menüsü çıxdı. Bu format menüsundan da biz, deməli, müxtəlif formalarda istifadə edə bilərik. Özümüz, yəni bunu, misal üçün, mən bunun kiçitsəm ölçülərini, kiçitdikdən sonra, biraz kiçik edək ki, daha rahat olsun bizə. Kiçikdikdən sonra bunun üzərində özüm işləyə bilərəm. İstəsəm, yəni bu formada edərəm, bu formalarıdır bunlar. Yəni, bunlardan məncə istifadə etmək sizə çətin olmaz. Sonra korreksiya etməkdir. Yəni, üzərində müəyyən düzəlişlər etmək, edilməsidir. Sonra cvet bunun rəngidir. Color rəngini dəyişə bilərsiniz. Müxtəlif rənglər verə bilərsiniz, əlavə edə bilərsiniz. Fonun, misal üçün, udalit, hər hansı bir fonu silə bilərsiniz buradan. Hansı hissədən ki, misal üçün, bu hissədən yığdınız. Fişo, bunu yəni silə bilərsiniz. Gördünüz, bu formada kənar hissəsini sildiniz. Yalnız bu hissəsi, mərkəzi hissəsi qaldı. Aha, yenidən əvvəlki formaya gətirək. Yəni, bu formada üzərində işlənilməsidir. Misal üçün, bu rysunkanın, yəni şəkilin rənginin dəyişilməsidir. Sonra burada var müxtəlif formalar verilməsidir. Baxın, burada hətta 3D formatda olanlar da var. Sonra bunları, yəni, öz zövqünüzə görə istədiyiniz bir rəngdə, istədiyiniz bir formada yerləşdirə bilərsiniz. Deməli, sonra burada положение var, yəni vəziyyəti, object position gedir. Bu pozisiyası, yerləşmə vəziyyəti. Yəni, hər hansı bir, misal üçün, mən bunu hər hansı bir tutaq ki, mətinin içərisində yazıramsa, bu mətini bura kopirovat edirəm. Misal üçün, mən mətini bura gətirdim. Baxın, mətində yerləşdirilməsidir. Nə formada yerləşdirilməsi? Formata daxil oluram. Baxırsınız burada, mətinin solunda, misal üçün, görək, hara düşdü, bu sol tərəfə düşdü, sonra mətinin ortasında, sağında bu şəkildə, yəni, yerləşdirilməsidir. Şəkilləri, indi təbii ki, ürəyim istədiyi yerdə yerləşdirmək üçün bu şəkildə, yəni, elə olur ki, məsələn, bu nəyə görədir? Bunu qeyd edə bilərsiniz ki, biz bunu elə mausla da hərəkət etdirə bilərik, yox. Elə olur ki, bəzən burada bütün mətin qarışır. Yəni, şəkili nə qədər biz sağa-sola aparsaq belə, mətin qarışacaq sözlər, yəni qarışıq şəkildə görünəcək. Biz buradan onu nizamlasaq, bütün hamısı simmetrik şəkildə olacaq.
daha səliqəli şəkildə olacaq. Daha sonra vstavkada nə vardı? Yenə bu da kartinka, yəni picture seçilməsidir. Biz buradan istədiyimiz bir şəkli, yenə istədiyimiz bir şəkilləri əlavə edə bilərik kartinkadan. Sonra figur nədir? Shapes, yəni istədiyimiz bir fiqurları çəkə bilərik. Misal üçün elə fiqurlar var ki, biz onu yəni buradan çəkirik. Oxlar, işarələr, misal üçün biz sxemlər çəkərkən riyaziyyatda və yaxud fizikada, elə informatikanın özündə olsun, istədiyimiz bir fiquru çəkərkən bu fiqurlardan istifadə edə bilərik. Misal üçün bu formada nəsə bir fiqurlardan istifadə edə bilərik. İndi istədiyimiz, mən ixtiyarı nə isə çəkirəm. Aha. Daha sonra Smart Art var. Smart Art nədir? Misal üçün, mən burada yazmışam ki, baxın, sistem bloku, monitor, klaviatura. Düzdür. Gəlin bu table'ımızı silək. Aha. Mən bunu seçdiyim zaman seçirəm, gəlirəm insert-ə, Smart Art-ın üzərinə gəldikdə, misal üçün, mən seçəcəm buradan bu formanı. OK vuracağım. Gördünüz, yəni bu formada tekst alındı. Tekstləri, yəni mən bura yerləşdirə bilərəm. Yəni istədiyim ki, misal üçün, sistem bloku, monitor, klaviatura yazıramsa, bu hissələri yaza biləcəm. Müəyyən, yəni, elə sxemlər vardır ki, biz onları düzəldə bilmirik. Yəni, biz onları bayaq qeyd etdiyim kimi fiqurlardan seçə bilmirik. Həmin sxemlərin də hazır forması burada yerləşdirilmişdi. Misal üçün rəngidir, sonra formasıdır. Mən buradan dəyişə bilərəm formasını. Baxın, burada da əlavə konstruktorundan format, iki dənə dizayn və format tabları açıldı. Misal üçün bu formada edə bilərsiniz. Sonra cvetə rəngini dəyişə bilərsiniz buradan. Yəni müəyyən formaları, müəyyən rəngləri verə bilərsiniz. Yəni, bu da məncə elə çətin bir hissəsi deyil. Sildik bunu. Daha sonra diaqramma nədir? Çox vaxt tələbələr Smart Art'la diaqrammanı qarışdırırlar. Smart Art bir növ fiqurlardır da, belə deyim, fiqur. Amma diaqramma sırf olaraq diaqramlardır. Yəni bu diaqramların, misal üçün, müəyyən burada histoqram ola bilər, bar qraf ola bilər, qrafiklər ola bilər, kurqavoy, yəni çevrələr ola bilər. Baxın, bu formada, misal üçün, hamısının burada öz formaları var. Bu formada, yəni, aha, belə bir və burada bizdə Excel-i də açır. Nəyə görə Excel-i açdı? Ona görə ki, burada yerləşdirilmə faizləri. Misal üçün, tutaq ki, bir məsələ qururuq. Bu daha çox məsələlərdə istifadə olunur ki, bir sinifdə neçə faiz ingilis dilinə, neçə faiz rus dilinə gedir, neçə faiz tarixə gedir, bir neçə faizi, misal üçün, riyaziyyat fənnindən hazırlığa gedir və o faizləri hesablamaq üçün hesablama qaydasına əsasən burada qeyd edirik və burada da onu göstərən bilirik. Və burada əlavə olaraq yenə tab açılır. Konstruktor, maket, bir də format tabları açılır. Əlavə bu tablardan da istifadə etmək üçün, yəni, misal üçün, burada kənar xətlərinin rənglərinin dəyişilməsi, sonra burada kontur fiqur, yəni kənar xəttin rənginin dəyişilməsidir. Bu, bayaq qeyd etdiyim kimi fiqurun özünün rənglənməsidir. Bu formada, yəni istifadə olunur. Aha, daha sonra isə stavkada nə vardır? Cinemok. Cinemok nədir? Print screen deməkdir. Yəni screenshot, bu ekran şəklinin çəkilməsidir. Ekran şəklini çəkərkən biz nədən istifadə edirik? Necə istifadə etmək lazımdır? Misal üçün, mən bu Cinemokun üzərinə vuracağım. Burada screen clipping var. Screen clipping'in üzerine vurduğunda ekran bu şekilde, yani pasif vaziyette olacaktı, belə deyim. Bütün programlar pasif şekilde görünecek. Mən hansını istəyim? İndi məndə ekranda heç nə yox idi, yalnız bu var idi. Ona göre tutaq ki, bu hissəni mən bu şekilde belə screen edirəmsə, gəlib düşəcək bura. Və düşdükdən sonra burada misal üçün mən əlavə olaraq kənar xətlərin silinməsi var. Sonra yenə bayaq qeyd etmişdim də bunların hamısını.
Udalit fon var, fonun udalit eləmək, sonra положение, yəni o pozisiyası, vəziyyəti var. Sonra burada crop var. Crop bunun misal üçün kənar xəttinin hansı ki, misal üçün mən bunu istəmirəm də, istəyirəm ancaq bu hissəsi qalsın. Bu hissəsinin yəni silinməsidir. Və yaxud da ki, bunun enidir, uzunluğudur. Görürsünüz? Yəni mən bunu kiçiltdim. Hündürlüyün kiçildirəm, böyüdürəm, daha sonra enin deməli uzunluğu böyüdürəm, kiçildirəm. Yəni bu formada üzərində işlənilməsidir. Daha sonra burada nə vardır? Hipersilka var. Hipersilka nədir? Hyperlink, yəni hyperlink daha doğrusu. Bu, yəni hyperlink onu qeyd eləyir ki, misal üçün mən bunu seçirəmsə, hipersilka şəklində, yəni birbaşa elə olur ki, misal üçün adi telefonlarımızda belə biz SMS yazarkən elə olur ki, onu birbaşa deməli həmin sayta daxil olur və yaxud Google-a daxil olur. Bunu vurub üzərinə gətirdikdə bu zaman biz onu hiperlink şəklinə gətiririk və həmin an üzərinə vurduqda birbaşa internet ilə əlaqə yaradır. Sonra burada var column title, yəni header footer var burada. Header footer sonra number strands, yəni page number var. Bunları əsas izah eləyəcəm sizə. Header footer nə deməkdir əsas? Olur ki, yəni yuxarı sər lövhə, aşağı sər lövhə deməkdir bunlar. Header başlıq, footer isə aşağısında. Olur ki, misal üçün kitabların yuxarısında yazılır. Tutaq ki, dərslik və yaxud informatika dərslik, misal üçün riyaziyyat dərslik, daha çox yəni kitablarda rast gəlmisiniz də buna. Bunun üzərinə vuranda burada mən dərslik yazıramsa, tutaq ki, bütün səhifələrdə, yəni bu tətbiq olunacaq. Görürsünüz, yəni kitabların yuxarısında belə yazılır bu formada. Görürsünüz, bütün səhifələrdə, yəni bu etmək mümkündür. Yuxarı, aşağı, sər lövhə deyilir bunlara. Nomestrantı gəlirəm əsas, yəni səhifə nömrələməsi. Səhifə nömrələməsi necə olur? Səhifə nömrələməsi, baxın burada top of page və yaxud da bottom of page var. Yəni yuxarı hissəsində nömrələmə, aşağı hissə fərqi yoxdur. Aşağı hissədən mən nömrələyirəm. Misal üçün Windows strançı aşağı hissədən nömrələmə. Sağdan, soldan, ortadan bunu özüm seçirəm. Ortadan istəyirəm olsun ortadan. Və nömrələdim. Baxın bu şəkildə yəni nömrələməmizi apardıq. Və mən adətən olur ki, tələbələrə bu nə zaman lazım olur? Sərbəst işi yazarkən, yəni birinci səhifəni bir deyə yazmırlar. Yəni biz titul vərəqini bildiyiniz kimi nömrələmə aparmırıq. Bu zaman neynirik? Burada biz different first page, yəni birinci səhifəmiz bizim olmasın. Yəni müxtəlifliyi sıfırdan başlasın ona görə. Və amma bu 2-dən başlayır. Mən istəyirəm bu da 1-dən başlasın. Bunun üçün neynəmək? Yəni bunun qarşısına qalçıqa qoydum. Mən o 1-i itirdim birinci səhifədə. Daxil oluram bura nomer strancı. Burada deməli format, deməli page numbers var. Mən burada, baxın bu hissədə mən başlayacağım sıfırdan, yəni sıfırıncı səhifədən başlayıram. Bayaq birdən başlamışdım axı. Okey vuracağım. Görürsünüz bura yəni sıfırdı, ona görə göstərmədi. Amma burada bir göstərdi. Amma bayaq burada iki göstərirdi. Fikir vermişdiniz, burada iki göstərirdi. Baxın bir, iki ucu davam edir. Burada iki göstərdi, ona görə ki mən birinci səhifəni bir, iki, üç, dörd nömrələmişdim. Amma bu səhifədə sıfır nömrələmə apardığım üçün, yəni bu səhifəni mənə göstərmədi, itirdi. Bu şəkildə yəni səhifə nömrələməsi aparırsınız. Bu səhifə nömrələməsi elə çətin deyildi. Sonra burada nə var? Notepad. Sonra var burada WordArt. WordArt daha çox deməli sözlərin formasının dəyişilməsidir. Misal üçün mən bu sözləri seçirəmsə, tutaq ki və yaxud da sistem sözünü seçirəm. Bu şəkildə vururam üstünə. Yəni belə olacaq. Əlavə bir format menyusu açılacaq. Bu menyudan da bunun üzərində işləyirsiniz. Rəngidir, kənarların rəngidir, fırlatmasıdır, nədir? Yəni bunların hamısı buradan yerinə yetirilir. Sonra bu quiz-a drop cap nədir? Bu ilk hərfin böyük hərfinə yazılması. Mən bunu əsasən
Deməli, həmişə bir test yoxlama keçirdirəm. Həmin yoxlamada uşaqlara ilk hərfi böyüklə, misal üçün, məndə orada bir tekst var idi. Mətnin birinci hərfi böyüklə yazılmışdı. Uşaqlar götürüb onu şriftin böyüdürdülər buradan. Baxın, şriftin böyüdə də bilərəm. Şriftin böyütsəm də, amma mənim bu sözlərim, baxın, mənim yazdığımda gəlir bu hissəyə düşmüşdü. M-nin yuxarısında. Amma burada görsüz sözlər aşağıdan görünür. İndi fərqi görəcəksiniz. Baxın, amma mən sonradan bildirdim ki, onun şriftini dəyişmək lazım deyil. Sadəcə onu buradan, vstavkadan, bookvits-ə, yəni dropkap etmək lazımdır. Baxın, bu formada görsünüz fərqi necə oldu. Və yaxud belə olarsa, Napoli hamısını, yəni əhatə eləsin. Və yaxud da buradan istədiyiniz birini, yəni seçə bilərsiniz, burada da verilib. Sonra mən bura gəlirəm, formula, bir də simvol, ən əsas bundan danışacağım. Ümumiyyətlə, bu tabda sizi yormaq da istəmirəm. Digər tablarımız haqqında da dərslərimiz olacaq. Yəni, hərəsindən istəyirəm ümumi məlumatınız olsun. Təbii ki, yəni, çox da bunların, necə deyim, dərinliyinə də getmək istəmirəm ki, sizə daha aydın olsun. İnşallah, yəni, dərs açılanda da bunların hamısını bir daha təkrar edərik, bir daha dərindən öyrənərik. Formula bölməsində isə deməli bu hissədə formulalar var. Yəni müəyyən formulalar var burada. Insert new equation üzərinə vururam. Görürsünüz burada müəyyən formulalar var. Bütün formulalardan istifadə edə bilərsiniz. Misal üçün bu ekvivalentdir. Sonra üzr istəyirəm. Betadır, qammadır. Misal üçün alfadır, fidir, omegadır. Rho'dur, pi'dir, mü'dür, nə bilim, v'dir, teta'dır, eta'dır. Bunların hər birindən təbii ki, Fahrenheit'dir, Celsius'dir. Baxın, bunlar yəni daha çox bizə lazım olan simvollardır ki, istifadə edə bilərsiniz. Və burada isə bizim düsturlarımızın yazılmasıdır. Çox vaxt uşaqlar yaza bilmirlər nəyi? Misal üçün, kəsr xətti. Tutaq ki, mən yazıram Y. Baxın, burada yazıram. Y bərabərdir qoyuram və Y bərabərdir qoyanda mən sürətdə və məxrəcdə yazmaq istəyirəm. Görürsünüz, Y bərabərdir. Tuta ki, K bölünsün X yazıram. K və mən bura kursoru, baxın, bura gətirirəm. Bura, yoxsa düzgün yazmayacaq. K bölünsün X. Bu formada oldu. Daha sonra yenə də buradan vstavka daxil olub. Formulanın üzərinə vurub bura gələ bilərsiz. İnteqrallar var, müəyyən kök altılar var, y üstü var. İnteqralı misal üçün yazırsınızsa, tutaq ki, mən birini sizə göstərim burada formuladan. İnteqralın üzərinə gəlirəm. Tutaq ki, inteqral. Misal üçün baxırsınız, biri var ki, aşağı görürsünüz, iki xətli, deməli, üç xətli inteqral var. Baxın, bu formada. Misal üçün, inteqralın burada parçal intervalları da verilir də. Misal üçün, neçədən neçəyə, mənfi sonsuzluqdan tutaq ki, müsbət sonsuzluğa və yaxud mənfi sonsuzluqdan, misal üçün, 5-ə, nə bilim, fx, dx. Baxın, bu formada belə yaza bilirsiniz. Yəni, çox rahatdır. Bunlar elə də çətinlik törətməli deyil. Hazır şəkildə var. Yəni, sadəcə olaraq içərisində nə lazımdırsa siz onu yerləşdirirsiniz. Sonra limit var, operatorlar var, matrislər var burada. Radikal, yəni burada kökaltı ifadələr var, baxın. Hazır düsturlar da var, düzdür. Uşaqlar çox vaxt qeyd elə hazır, amma hazır düsturlar bizə lazım deyilsə, biz onlardan yəni istifadə etmirik. Burada ancaq, yəni çox vaxt mənim yazdırdıqlarım bizə əsas özümüz yazmışıq. Yəni hazır burada olmayıb o düsturlar. Daha sonra nələri qeyd edirəm burada? Vstavka haqqında, yəni insert haqqında bu qədər simvollar da var ki, dur ge simvol, yəni digər simvolları da buradan axtara bilərsiz. Bu şəkildə və yaxud da ki, formulanın içərisində hansılar lazımdırsa onları. Insert haqqında bu qədər. Növbəti dərsimizdə görüşənə dək. Uğurlar. Salam. Deməli, biz keçən dəfə File və Home menyusu haqqında məlumat verdik. İndi isə digər tablar haqqında dərsimiz olacaq. Deməli, başlayıram vstavka, yəni Insert menyusundan.
Bu menüda hansı funksiyalar yerine yetirəcək? Bu menüda əsasən şəkillərin yerləşdirilməsi, diaqramların yerləşdirilməsi, ekran şəklinin çəkilməsi, səhifə nömrələnməsi, tablitsa, yəni cədvəllərin hazırlanması. Belə deyim də, Word-ün əsas ən çox istifadə olunan funksiyaları burada yerləşdirilmişdir. Və burada ən əsas odur ki, formulalar, düsturlar, simvollar yerləşdirilmişdir. Mən qeyd eləyəcəm ilk öncə Title Maestranza, yəni Cover Page. Bu nə deməkdir? Misal üçün, biz hər hansı bir kitab yazarkən və yaxud hər hansı bir sənəd üzərində işləyərkən onun title vərəqi, bilirsiniz ki, üz vərəqin hazırlanması lazım olur. Burada da hazır şablon vərəqlər vardır ki, səhifələr vardır. Bunlardan hər hansı birini biz seçsək və üzərində işləyəcəyik. Bu yalnız titul vərəqinə aiddir. Yəni birinci səhifəsini bu formada işləyirik. Daha sonrasını isə özümüz bildiyimiz kimi. Yəni biz bundan istifadə edə bilərik, etməyə də bilərik. Sadəcə bu hazır şəkildə var burada. Sonra pusta strance, yəni blank page nə deməkdir? Əlavə səhifə artırmaq. Yəni mən əgər bura əlavə səhifə artırıramsa, baxırsınız bircə dənə bu səhifə artdı. Bunu təbii ki Enter düyməsi vasitəsilə, Enter klavişi vasitəsilə də etmək mümkündür. Səhifənin sonuna Enter vurduqda bu zaman səhifələrin sayı artacaq. Lakin bu hissədən də yerinə yetirmək mümkündür. Və bu deməli blank page ilə burada page break var. Bunun fərqi nədən ibarətdir? Çox vaxt bunu fərqini anlamırlar tələbələr. Ona görə ki, bu nədir? Görürsünüz şəkildən göründüyü kimi də, misal üçün mən kursoru hara qoymuşamsa, kursor yanıb sönən bu deməli simvoldur. Kursoru hara yerləşdirirəmsə, o hissədən başlayaraq deməli bu mətni ayıracaq və o hissəyə əlavə bir vərəq artıracaq. Misal üçün mən kursoru bura yerləşdirmişəm, bunun üzərinə vururam. Gördünüz, yəni kursoru hara yerləşdirmişdimsə, ondan əvvəl olanlar qaldı yuxarı səhifədən. Aşağıdakılar isə düşdü aşağı səhifə və ortada yalnız boş bir, yarımçıq bir səhifə əlavə etdi. Yəni bunu biz nə zaman istifadə edə bilərik? Misal üçün biz burada əlavə olaraq məlumatlar yerləşdirmək istəyiriksə, bu zaman səhifəni bu formada iki hissəyə bölə bilərik. Və gəldim ən çox tələbələrin ən çox sevdiyi tablitsa. Deməli, bu zaman nə etməli? Table, yəni tablitsanın yaradılması, cədvəllərin yaradılması bölməsinə tablitsi. Burada bizim işimiz olacaq. Əsasən cədvəllərin hazırlanması. Deməli uşaqlar, ümumiyyətlə Word mətn redaktorunda elə bir funksiyalar vardır ki, bunlardan istifadə etdiyimiz zaman əlavə tablar açılır. Yəni burada əsas tablar bura kimidir, view tabına kimidir, bu hissəyə kimi. Və biz table yaradanda, misal üçün biz figur çəkəndə əlavə tablar yaranır. Və belə bir suallar magistraturaya deməli imtahanda da testlərdə düşür ki, misal üçün Word proqramının əlavə tabları hansıdır, əsas tabları hansıdır? Və yaxud da ola bilər qeyd etsinlər ki, hansı funksiyanı yerinə yetirdikdə əlavə tablar açılır. Misal üçün, mən tablitsadan burada görürsüz yetəri qədər deyil, yəni onun 8-ədir. Deməli, bizdə sütunların və sətirlərin sayını verir. Mən bunu misal üçün hamısından istifadə etmirəm. Mən bunu 3-ün 4-ə bu şəkildə edirəm. 3 yəni sütun, 4 sətirdən ibarətdir. Gördünüz, burada konstruktor, yəni dizayn, bir də ki maket, layout, 2 tab açıldı. Dizayn və layout tabları açıldı. Baxın, burada page layout var. Bu 2010-cu ilin Word-üdür. Amma 2016-cı ilin Word-ündə bizim universitetdəki kompüterlarımızda da elədir. Page layout deməli yox, orada design layoutdur. Yəni iki dənə tabın birləşməsidir. Yəni burada çox vaxt tələbələr qarışdırırlar dizaynla layoutu, bu yəni yeni açılanla köhnə tabı qarışdırırlar. Yəni əsas nə əlavə tabları qarışdırırlar. Bu zaman nə etmək lazımdır? Əlavə tab həmişə burada kənarda yerləşir. Əsas tab isə bu hissə sol tərəfdə yerləşir. Bunu bilirsiniz. Və bizim bilirsiniz ki, axırıncı tabımız view tabıdır. Ondan sonra nə açılırsa, təbii ki, əlavə tablar olur. Deməli, biz öz istədiyimiz şəkildə deməli cədvəlimizi qura bilərik.
Burada əsas bizə lazım olacaqlar nələrdir? Burada sadəcə olaraq cədvəlin rəngidir, tipidir. Mən buna uyğun cədvəlimi qura bilərəm rənginə görə, tipinə görə. Yəni bu hissədən siz istədiyiniz bir cədvəl şəklində baxırsınız burada bu sütunları, hətta rəngini deməli itirdi. Amma digər, yəni digər formalarda da bu şəkildə göstərə bilərsiniz. Yəni kimə necə lazım olarsa o şəkildə. Sonra burada içinin doldurulması var. Baxırsınız misal üçün hər hansı bir, mən kursoru hara yerləşdirmişəm, siz qeyd edə bilərsiniz ki, niyə görə hamısını rəngləmədi? Mən kursoru hansı xananın içərisinə yerləşdirmişəmsə, zalivka, baxın buradan o hissəni deməli rəngləyəcəkdir. Baxın bu hissəni rəngləyəcək. Sonra bu Grants nədir? Yəni, baxın, bu şəkildə, deməli, kənarlarından xətt və yaxud da ki, altından xətt çəkilməsi, misal üçün, kənarlarından xətt çəkilməsi. Baxın, burada hər hansı bir, deməli, tekst yazılarsa, onun altından xətt çəkilməsidir, kənarlarından xətt çəkilməsidir bu şəkildə. Bu isə nədir? Bu isə əsas, yəni, bizim table-umuzun tablitsamızın kənar xətlərinin rənginin və yaxud da cvet pera bu rənginin dəyişilməsidir, pen color. Bu isə formasının dəyişilməsidir. Misal üçün, mən bu formada seçəcəm və rəngimi də tutaq ki, bu rəngdə istifadə edəcəm. Görürsünüz, yəni burada qələm işarəsi yaranır. Bu şəkildə mən bunu dəyişə bilərəm. Yəni, belə. Daha sonra maket, yəni layoutda nə vardır? Layoutda widget bilirsiniz ki, seçməkdir. Udalit misal üçün burada udalit yeçenikidirsə delete cells, yəni bütün xanaları cells xana deməkdir. Xanaları siləcək. Udalit stolbu deməli bu bütün deməli bizim sətirlərimizi siləcək. Rows sətirdir bu. Bu isə sütundur. Column sütun deməkdir. Bu sütunlarımızı siləcək. Tablitsa bütün table siləcək. Misal üçün, gəlin bunun üzərinə mən bu deməli sətirdə dayanıram. Buradan delete rows elədim. Gördünüz? Yəni sətirin sayı 4 yox, 3-ə indi. Və burada əsas nədir? Burada var insert rows above. Yəni yuxarı isə, misal üçün, mən burada nəsə yazmışam, bunun yuxarısına bir sətir əlavə etmək istəyirəm və yaxud aşağısına və yaxud soluna, sağına. Yuxarı əlavə edirəmsə, baxın bu formada. Aşağı əlavə edəcəmsə, kursoru bura qoymuşam. Kursoru hara qoyuramsa, qoyduğum, deməli, sətirdən aşağı sətir əlavə edəcək. Belə bir sətir əlavə edəcək. Daha sonra isə, misal üçün, mən kursoru bura qoymuşam. Görürsünüz, sol tərəfədir. Sol tərəfdən bir dənə sətir əlavə elədi. Bu tərəfə qoyuram. Sağ tərəfdən bir sətir əlavə elədi. Sütun daha doğrusu əlavə elədi. Üzr istəyirəm. Sütun bu şəkildə, yəni sütunlar əlavə etdi. Özünüz burada görürsüz. Daha sonra burada istifadə edəcəm. Bir də ki, uşaqlar, onu qeyd eləyim ki, misal üçün, mən görürsünüz burada table-ın içərisindən çıxdım. Çıxdım, buradakı əlavə tablar da itdi. Çox vaxt bunu tələbədə qarışdırırlar. Gəlirlər bura, page layout-a, burada axtarırlar həmin qeyd etdiyim bayaq dediklərimi. Yox, əgər biz table-ın içərisinə gəliriksə, bu zaman bu hər iki tab açılacaq. Amma mən kənara vurduqda, təbii ki, yəni o tablar itəcəkdir. Deməli, buradaydı. Deməli, bu nə deməkdir? Split cells, yəni bu ayırmaq deməkdir, sütunları ayırmaq. Misal üçün, mən bunun üzərinə vuracağım. Burada göstərir ki, neçə dənə sütun olsun, neçə sətir olsun. Misal üçün, bir sətir olsun, iki dənə sütun olsun. Görürsünüz, yəni bu formada. Yəni, belə bir dərs açılanda inşallah belə bir misallar da sizə işlədəcəm. Belə bir məsələləri. Deməli, yenə də qeyd edirəm. Misal üçün, mən bura vururam, kursoru gətirirəm. Bu zaman bunun üzərinə gəldə tutaq ki, 3 dənə sütun olmağını istəyirəmsə, 3 sütuna ayıracaq. Yəni, 1 dənə xananı sütunlara ayırır. Bu isə, deməli, split table-dur. Table-ı ayırmaq deməkdir. Misal üçün, mən kursoru bura qoyuram. Görsünüz, yəni bu şəkildə 2 dənə table-ı ayırdı. Yəni, bu əslində istifadə olunandır. Tutaq ki, 2 dənə qrupun
tələbələrinin sayını qeyd eləmişəm və mən bu qrupun tutaq ki 229 kaynağı 229 IT qruplarının eyni siyahıda yazmışam və mən bu table-ı birdən silib təzədən yazmaq istəmirəm və bir tablitsada da yazmaq istəmirəm. Ayrı-ayrı cədvəllərdə yazırıqsa bu zaman, yəni mən kursoru tutaq ki bura qoyacamsa, hara bayaq hara qoymuşdum, bura qoymuşdum. İkisin, yəni iki dənə cədvəli ayırdı. Yuxarıda olan cədvəl ayrıca şəkildə, aşağıdakılar da ayrıca şəkildə olacaq. Daha sonra misal üçün cədvəlin içərisində mən hər hansı bir söz yazıramsa, bu sözü yuxarı, aşağı, mərkəzə, sağa, sola, baxın bu şəkildə istədiyiniz qədər yönləndirə bilər. Sonra bu nədir? Bu text direction-dır. Yəni bu şəkildə və bu şəkildə də xananı böyüdüb kiçildə də bilərsiniz. İndi öz istəyinizə görədir təbii ki bu kiçiltmək, böyütmək. Deməli mən bunu misal üçün mərkəzə doğru yönləndirəm. Text direction edirəm burada. Yəni teksti rotate, yəni fırlatmaq, fırladıram bu şəkildə. 90 dərəcə, nə bilim 180 dərəcə, mən necə istəyirəmsə bu formada yerləşdirilməsidir. Sonra sortirovka nədir? Bunu təbii ki bilərsiniz. Bu çətin bir şey deyil. Sortirovkadakı, yəni A'dan Z-ə qədər sortlama əməliyyatıdır. Sortlayır bunu. Yəni misal üçün tələbələrin sayını mən bu şəkildə cədvəldə yazmışamsa, qarışıq şəkildə sortirovka edən zaman nə olacaq? A'dan Z-ə qədər bütün, yəni baş hərfləri özü sortlayacaq, nizamlayacaq. Cədvəl haqqında bu qədər. Vıstavka menüsünda rysunok nədir? Şəkil deməkdir. Yəni biz istənilən bir picture şəkilləri əlavə edə bilərik bura, yerləşdirə bilərik. Misal üçün burada bu şəkili gətiririk bu formada. Görürsüz, əlavə olaraq format menüsü çıxdı. Bu format menüsündən da biz deməli müxtəlif formalarda istifadə edə bilərik. Özümüz yəni bunun, misal üçün mən bunun kiçitsəm ölçülərini kiçiltdikdən sonra biraz kiçik edək ki daha rahat olsun bizə. Kiçiltdikdən sonra bunun üzərində özüm işləyə bilərəm. İstəsəm yəni bu formada edərəm. Bu formaları da bunlar. Yəni bunlardan məncə istifadə etmək sizə çətin olmaz. Sonra korreksiya etməkdir. Yəni üzərində müəyyən düzəlişlər etmək edilməsidir. Sonra svet bunun rəngidir. Color rəngini dəyişə bilərsiniz. Müxtəlif rənglər verə bilərsiniz, əlavə edə bilərsiniz. Fonun misal üçün udalit hər hansı bir fonu silə bilərsiniz buradan. Hansı hissədən ki, misal üçün bu hissədən yığdınız. Fişo bunu yəni silə bilərsiniz. Gördünüz bu formada kənar hissəsini sildiniz. Yalnız bu hissəsi, mərkəzi hissəsi qaldı. Aha yenidən əvvəlki formaya gətirək. Yəni bu formada üzərində işlənilməsidir. Misal üçün bu rysunkanın, yəni şəklin rənginin dəyişilməsidir. Sonra burada var müxtəlif formalar verilməsidir. Baxın burada hətta 3D formatda olanlar da var. Sonra bunları yəni öz zövqünüzə görə istədiyiniz bir rəngdə, istədiyiniz bir formada yerləşdirə bilərsiniz. Deməli sonra burada положение var, yəni vəziyyəti, object position gedir. Bu pozisiyası, yerləşmə vəziyyəti. Yəni hər hansı bir misal üçün mən bunu hər hansı bir tutaq ki mətnin içərisində yazıramsa, bu mətni bura kopirovat edirəm. Misal üçün mən mətni bura gətirdim. Baxın, mətndə yerləşdirilməsidir. Nə formada yerləşdirilməsi? Formata daxil oluram. Baxırsınız burada mətnin solunda, misal üçün görək hara düşdü, bu sol tərəfə düşdü. Sonra mətnin ortasında, sağında bu şəkildə yəni yerləşdirilməsidir. Şəkilləri indi təbii ki ürəyimiz istədiyi yerdə yerləşdirmək üçün bu şəkildə, yəni elə olur ki, məsələn bu nəyə görədir? Bunu qeyd eləyə bilərsiniz ki biz bunu elə mausla da hərəkət etdirə bilərik. Yox. Elə olur ki bəzən burada bütün mətn qarışır. Yəni şəkili nə qədər biz sağa sola aparsaq belə mətn qarışacaq sözlər, yəni qarışıq şəkildə görünəcək. Biz buradan onu nizamlasaq, bütün hamısı simmetrik şəkildə olacaq. Daha səliqəli şəkildə olacaq.
Daha sonra выставкада nə vardı? Yenə bu da kartinka, yəni picture seçilməsidir. Biz buradan istədiyimiz bir şəkli, yenə istədiyimiz bir şəkilləri əlavə edə bilərik kartinkadan. Sonra figur nədir? Shapes, yəni istədiyimiz bir figurları çəkə bilərik. Misal üçün elə figurlar var ki, biz onu yəni buradan çəkirik. Oxlar, işarələr. Misal üçün biz sxemlər çəkərkən riyaziyyatda və yaxud fizikada elə informatikanın özündə olsun istədiyimiz bir fiquru çəkərkən bu fiqurlardan istifadə edə bilərik. Misal üçün bu formada nəsə bir fiqurlardan istifadə edə bilərik. İndi istədiyimiz mən ixtiyarı nə isə çəkirəm. Aha. Daha sonra Smart Art var. Smart Art nədir? Misal üçün mən burada yazmışam ki, baxın sistem bloku monitor klaviatura. Düzdür? Gəlin bu table'ımızı silək. Aha. Mən bunu seçdiyim zaman seçirəm, gəlirəm insert'ə, Smart Art'ın üzərinə gəldikdə, misal üçün mən seçəcəm buradan bu formanı. Okey vuracağım. Gördünüz, yəni bu formada tekst alındı. Tekstləri yəni mən bura yerləşdirə bilərəm. Yəni istədiyim ki, misal üçün sistem bloku monitor klaviatura yazıramsa, bu hissələri yaza biləcəm. Müəyyən, yəni elə sxemlər vardır ki, biz onları düzəldə bilmirik. Yəni biz onları bayaq qeyd etdiyim kimi fiqurlardan seçə bilmirik. Həmin sxemlərin də hazır forması burada yerləşdirilmişdi. Misal üçün rəngidir, sonra formasıdır. Mən buradan dəyişə bilərəm formasını. Baxın, burada da əlavə konstruktorundan format, iki dənə dizayn və format tabları açıldı. Misal üçün bu formada edə bilərsiniz. Sonra cvetə rəngini dəyişə bilərsiniz buradan. Yəni müəyyən formaları, müəyyən rəngləri verə bilərsiniz. Yəni, bu da məncə elə çətin bir hissəsi deyil. Sildik bunu. Daha sonra diaqramma nədir? Çox vaxt tələbələr Smart Art'la diaqrammanı qarışdırırlar. Smart Art bir növ fiqurlardır da, belə deyim, fiqur. Amma diaqramma sırf olaraq diaqramlardır. Yəni bu diaqramların, misal üçün, müəyyən burada histoqram ola bilər, bar qraf ola bilər, qrafiklər ola bilər, kurqavoy, yəni çevrələr ola bilər. Baxın bu formada, misal üçün, hamısının burada öz formaları var. Bu formada, yəni, aha, belə bir və burada bizdə Excel-i də açır. Nəyə görə Excel-i açdı? Ona görə ki, burada yerləşdirilmə faizləri. Misal üçün, tutaq ki, bir məsələ qururuq. Bu daha çox məsələlərdə istifadə olunur ki, bir sinifdə neçə faiz ingilis dilinə, neçə faiz rus dilinə gedir, neçə faiz tarixə gedir, bir neçə faizi, misal üçün, riyaziyyat fənnindən hazırlığa gedir və o faizləri hesablamaq üçün hesablama qaydasına əsasən burada qeyd edirik və burada da onu göstərən bilirik. Və burada əlavə olaraq yenə tab açılır. Konstruktor, maket, bir də format tabları açılır. Əlavə bu tablardan da istifadə etmək üçün, yəni misal üçün burada kənar xətlərinin rənglərinin dəyişilməsi, sonra burada kontur fiqur, yəni kənar xəttin rənginin dəyişilməsidir. Bu bayaq qeyd etdiyim kimi fiqurun özünün rənglənməsidir. Bu formada, yəni istifadə olunur. Aha, daha sonra isə stavkada nə vardır? Sinimok. Sinimok nədir? Print screen deməkdir. Yəni screenshot, bu ekran şəklinin çəkilməsidir. Ekran şəklini çəkərkən biz nədən istifadə edirik? Necə istifadə etmək lazımdır? Misal üçün mən bu sinimokun üzərinə vuracağam. Burada screen clipping var. Screen clipping'in üzerine vurduğunda ekran bu şekilde, yani pasif vəziyyətdə olacaktı, belə deyim. Bütün programlar pasif şekilde görünəcək. Mən hansını istəyim? İndi məndə ekranda heç nə yox idi, yalnız bu var idi. Ona göre tutaq ki, bu hissəni mən bu şekilde belə screen edirəmsə, gəlib düşəcək bura. Və düşdükdən sonra burada misal üçün mən əlavə olaraq kənar xətlərin silinməsi var. Sonra yenə bayaq qeyd etmişdim də bunların hamısının. Udalit fon var, fonun udalit eləmək. Sonra положение, yəni o pozisiyası, vəziyyəti var. Sonra
Burada crop var. Crop bunun misal üçün kənar xəttinin hansı ki misal üçün mən bunu istəmirəm de istəyirəm ancaq bu hissəsi qalsın. Bu hissəsinin yəni silinməsidir. Və yaxud da ki bunun enidir, uzunluğudur. Görürsüz? Yəni mən bunu kiçiltdim. Hündürlüyün kiçildirəm, böyüdürəm. Daha sonra enin deməli uzunluğu böyüdürəm, kiçildirəm. Yəni bu formada üzərində işlənilməsidir. Daha sonra burada nə vardır? Hipersilka var. Hipersilka nədir? Hyperlink, yəni hyperlink daha doğrusu. Bu, yəni hyperlink onu qeyd eləyir ki, misal üçün mən bunu seçirəmsə, hipersilka şəklində, yəni birbaşa elə olur ki, misal üçün adi telefonlarımızda belə biz SMS yazarkən elə olur ki, onu birbaşa deməli həmin sayta daxil olur və yaxud Google-a daxil olur. Bunu vurub üzərinə gətirdikdə bu zaman biz onu hiperlink şəklinə gətiririk və həmin an üzərinə vurduqda birbaşa internet ilə əlaqə yaradır. Sonra burada var column title, yəni header footer var burada. Header footer sonra number strands, yəni page number var. Bunları əsas izah eləyəcəm sizə. Header footer nə deməkdir əsas? Olur ki, yəni yuxarı sər lövhə, aşağı sər lövhə deməkdir bunlar. Header başlıq, footer isə aşağısında. Olur ki, misal üçün kitabların yuxarısında yazılır. Tutaq ki, dərslik və yaxud informatika dərslik, misal üçün riyaziyyat dərslik, daha çox yəni kitablarda rast gəlmisiniz də buna. Bunun üzərinə vuranda burada mən dərslik yazıramsa, tutaq ki, bütün səhifələrdə, yəni bu tətbiq olunacaq. Görürsünüz, yəni kitabların yuxarısında belə yazılır bu formada. Görürsünüz, bütün səhifələrdə, yəni bu etmək mümkündür. Yuxarı, aşağı, sər lövhə deyilir bunlara. Nomestrantı gəlirəm əsas, yəni səhifə nömrələməsi. Səhifə nömrələməsi necə olur? Səhifə nömrələməsi, baxın burada top of page və yaxud da bottom of page var. Yəni yuxarı hissəsində nömrələmə, aşağı hissə fərqi yoxdur. Aşağı hissədən mən nömrələyirəm. Misal üçün Windows strançı aşağı hissədən nömrələmə. Sağdan, soldan, ortadan bunu özüm seçirəm. Ortadan istəyirəm olsun ortadan. Və nömrələdim. Baxın bu şəkildə yəni nömrələməmizi apardıq. Və mən adətən olur ki, tələbələrə bu nə zaman lazım olur? Sərbəst işi yazarkən, yəni birinci səhifəni bir deyə yazmırlar. Yəni biz titul vərəqini bildiyiniz kimi nömrələmə aparmırıq. Bu zaman neyinirik? Burada biz different first page, yəni birinci səhifəmiz bizim olmasın. Yəni müxtəlifliyi sıfırdan başlasın ona görə. Və amma bu ikidən başlayır. Mən istəyirəm bu da birdən başlasın. Bunun üçün neynəmək? Yəni bunun qarşısına qalçıqa qoydum. Mən o biri itirdim birinci səhifədə. Daxil oluram bura number strandsı. Burada deməli format, deməli page numbers var. Mən burada, baxın bu hissədə mən başlayacağım sıfırdan, yəni sıfırıncı səhifədən başlayıram. Bayaq birdən başlamışdım axı. Okey vuracağım. Görürsünüz bura yəni sıfırdı, ona görə göstərmədi. Amma burada bir göstərdi. Amma bayaq burada iki göstərirdi. Fikir vermişdiniz, burada iki göstərirdi. Baxın bir, iki ucu davam edir. Burada iki göstərdi, ona görə ki mən birinci səhifəni bir, iki, üç, dörd nömrələmişdim. Amma bu səhifədə sıfır nömrələmə apardığım üçün, yəni bu səhifəni mənə göstərmədi, itirdi. Bu şəkildə yəni səhifə nömrələməsi aparırsınız. Bu səhifə nömrələməsi elə çətin deyildi. Sonra burada nə var? Notepad. Sonra var burada WordArt. WordArt daha çox deməli sözlərin formasının dəyişilməsidir. Misal üçün mən bu sözləri seçirəmsə, tutaq ki və yaxud da sistem sözünü seçirəm. Bu şəkildə vururam üstünə. Yəni belə olacaq. Əlavə bir format menyusu açılacaq. Bu menyudan da bunun üzərində işləyirsiniz. Rəngidir, kənarların rəngidir, fırlatmasıdır, nədir? Yəni bunların hamısı buradan yerinə yetirilir. Sonra bu quiz drop cap nədir? Bu ilk hərfin böyük hərfinə yazılması. Mən bunu əsasən deməli, həmişə bir test yoxlama keçirdirəm. Həmin yoxlamada uşaqlara ilk hərfi böyüklə, misal üçün məndə orada bir tekst var idi. Mətnin birinci hərfi böyüklə yazılmışdı. Uşaqlar götürüb onu şriftin böyüdürdülər buradan. Baxın, şriftin böyüdə də bilərəm. Şriftin böyütsəm də, amma mənim bu sözlərim
Baxın, mənim yazdığımda gəlir bu hissəyə düşmüşdü. M-nin yuxarısında. Amma burada görsünüz, sözlər aşağıdan görünür. İndi fərqi görəcəksiniz. Baxın, amma mən sonradan bildirdim ki, onun şriftini dəyişmək lazım deyil. Sadəcə onu buradan, stavkadan bookwidth-a, yəni drop cap etmək lazımdır. Baxın, bu formada görsünüz, fərqi necə oldu. Və yaxud belə olarsa, Napoli hamsın, yəni əhatə eləsin. Və yaxud da buradan istədiyiniz birinin, yəni seçə bilərsiniz, burada da verilib. Sonra mən bura gəlirəm formula, bir də simvol, ən əsas bundan danışacağım. Ümumiyyətlə, bu tabda sizi yormaq da istəmirəm. Digər tablarımız haqqında da dərslərimiz olacaq. Yəni, hərəsindən istəyirəm ümumi məlumatınız olsun. Təbii ki, yəni, çox da bunların, necə deyim, dərinliyinə də getmək istəmirəm ki, sizə daha aydın olsun. İnşallah, yəni, dərs açılanda da bunların hamısını bir daha təkrar edərik, bir daha daha dərindən öyrənərik. Formula bölməsində isə, deməli, bu hissədə formulalar var. Yəni, müəyyən formulalar var burada. Insert new equation üzərinə vururam. Görsünüz, burada müəyyən formulalar var. Bütün formulalardan istifadə edə bilərsiniz. Misal üçün, bu ekvivalentdir. Sonra, üzr istəyirəm, betadır, qammadır. Misal üçün, alfadır, fidir, omegadır, rho-dur, pi-dir, mü-dür, nə bilim, v-dir, teta-dır, eta-dır. Bunların hər birindən, təbii ki, Fahrenheit-dir, Celsius-dir. Baxın, bunlar yəni daha çox bizə lazım olan simvollardır ki, istifadə edə bilərsiniz. Və burada isə bizim düsturlarımızın yazılmasıdır. Çox vaxt uşaqlar yaza bilmirlər nəyi? Misal üçün, kəsir xətti. Tutaq ki, mən yazıram Y, baxın, burada yazıram. Y bərabərdir qoyuram və Y bərabərdir qoyanda mən sürətdə və məxrəcdə yazmaq istəyirəm. Görsünüz, Y bərabərdir. Tuta ki, K bölünsün X yazıram. K və mən bura kursoru, baxın, bura gətirirəm. Bura, bura, yoxsa düzgün yazmayacaq. K bölünsün X. Bu formada oldu. Daha sonra, sonra yenə də buradan vıstavka daxil olub, formulanın üzərinə vurub bura gələ bilərsiniz. İnteqrallar var, müəyyən kök altılar var, y üstü var. İnteqralı misal üçün yazırsınızsa, tutaq ki, mən birini sizə göstərim burada formuladan. İnteqralın üzərinə gəlirəm. Tutaq ki, inteqral. Misal üçün, baxırsınız, biri var ki, aşağı, görsünüz, iki xətli, deməli, üç xətli inteqral var. Baxın, bu formada, misal üçün, inteqralın burada parça intervalları da verilir də. Misal üçün, neçədən neçə, mənfi sonsuzluqdan tutaq ki, müsbət sonsuzluğa və yaxud mənfi sonsuzluqdan, misal üçün, 5-ə, nə bilim, fx, dx. Baxın, bu formada belə yaza bilirsiniz. Yəni, çox rahatdır. Bunlar elə də çətinlik törətməli deyil. Hazır şəkildə var. Yəni, sadəcə olaraq içərisində nə lazımdırsa siz onu yerləşdirirsiniz. Sonra limit var, operatorlar var, matris, yəni matrislər var burada. Radikal, yəni burada kökaltı ifadələr var, baxın. Hazır düsturlar da var, düzdür. Uşaqlar çox vaxt qeyd elə hazır, amma hazır düsturlar bizə lazım deyilsə, biz onlardan yəni istifadə etmirik. Burada ancaq, yəni çox vaxt mənim yazdırdıqlarım bizə əsas özümüz yazmışıq. Yəni hazır burada olmayıb o düsturlar. Daha sonra nələri qeyd edirəm burada? Vstavka haqqında, yəni insert haqqında bu qədər simvollar da var ki, drugi simvol, yəni digər simvolları da buradan axtara bilərsiniz. Bu şəkildə və yaxud da ki, formulanın içərisində hansılar lazımdırsa onları. Insert haqqında bu qədər, növbəti dərsimizdə görüşənə dək. Uğurlar! Salam! Deməli, biz keçən dəfə file və home menüsü haqqında məlumat verdik. İndi isə digər tablar haqqında dərsimiz olacaq. Deməli, başlayıram vıstavka, yəni insert menüsundan. Bu menüda hansı funksiyalar yerinə yetirəcək? Bu menüda əsasən şəkillərin yerləşdirilməsi, diaqramların yerləşdirilməsi, ekran şəklinin çəkilməsi, səhifə nömrələnməsi, tablitsa, yəni cədvəllərin hazırlanması. Belə deyim də, Word-ün əsas ən çox istifadə olunan funksiyaları burada yerləşdirilmişdir. Və burada ən əsas odur ki, formulalar, düsturlar, simvollar yerləşdirilmişdir.
Mən qeyd eləyəcəm ilk öncə Title Maestranza, yəni Cover Page. Bu nə deməkdir? Misal üçün, biz hər hansı bir kitab yazarkən və yaxud hər hansı bir sənəd üzərində işləyərkən onun titul vərəqi, bilirsiniz ki, üz vərəqin hazırlanması lazım olur. Burada da hazır şablon vərəqlər vardır ki, səhifələr vardır. Bunlardan hər hansı birini biz seçsək və üzərində işləyəcəyik. Bu yalnız titul vərəqinə aiddir. Yəni, birinci səhifəsini bu formada işləyirik. Daha sonrasını isə özümüz bildiyimiz kimi. Yəni, biz bundan istifadə edə bilərik, etməyə də bilərik. Sadəcə bu hazır şəkildə var burada. Sonra Pusto Estrantisa, yəni blank page nə deməkdir? Əlavə səhifə artırmaq. Yəni, mən əgər bura əlavə səhifə artırıramsa, baxırsınız, bircə dənə bu səhifə artdı. Bunu təbii ki, enter düyməsi vasitəsilə, enter klavişi vasitəsilə də etmə mümkündür. Səhifənin sonuna enter vurduqda bu zaman səhifələrin sayı artacaq. Lakin bu hissədən də yerinə yetirmək mümkündür. Və bu, deməli, blank page ilə burada page break var. Bunun fərqi nədən ibarətdir? Çox vaxt bunun fərqini anlamırlar tələbələr. Ona görə ki, bu nədir? Görürsünüz, şəkildən göründüyü kimi də, misal üçün, mən kursoru hara qoymuşamsa, kursor yanıb sönən bu, deməli, simvoldur. Kursoru hara yerləşdirirəmsə, o hissədən başlayaraq, deməli, bu mətni ayıracaq və o hissəyə əlavə bir vərəq artıracaq. Misal üçün, mən kursoru bura yerləşdirmişəm, bunun üzərinə vuram. Gördünüz, yəni, kursoru hara yerləşdirmişdimsə, ondan əvvəl olanlar qaldı yuxarı səhifədən. Aşağıdakılar isə düşdü aşağı səhifə və ortada yalnız boş bir, yarımçıq bir səhifə əlavə etdi. Yəni, bunu biz nə zaman istifadə edə bilərik? Misal üçün, biz burada əlavə olaraq məlumatlar yerləşdirmək istəyiriksə, bu zaman səhifəni bu formada iki hissəyə bölə bilərik. Və gəldim ən çox, tələbələrin ən çox sevdiyi tablitsa. Deməli, bu zaman nə etməli? Table, yəni tablitsanın yaradılması, cədvəllərin yaradılması bölməsinə. Tablitsa burada bizim işimiz olacaq. Əsasən cədvəllərin hazırlanması. Deməli, uşaqlar, ümumiyyətlə Word mətn redaktorunda elə bir funksiyalar vardır ki, bunlardan istifadə etdiyimiz zaman əlavə tablar açılır. Yəni, burada əsas tablar bura kimidir, view tabına kimidir, bu hissəyə kimi. Və biz table yaradanda, misal üçün, biz figur çəkəndə əlavə tablar yaranır. Və belə bir suallar magistraturaya, deməli, imtahanda da, testlərdə düşür ki, misal üçün, Word proqramının əlavə tabları hansıdır, əsas tabları hansıdır və yaxud da ola bilər qeyd etsinlər ki, hansı funksiyanı yerinə yetirdikdə əlavə tablar açılır. Misal üçün, mən tablitsadan burada görürsünüz, yetəri qədər deyil, yəni onun 8-ədir. Deməli, bizdə sütunların və sətirlərin sayını verir. Mən bunu, misal üçün, hamısından istifadə etmirəm. Mən bunu 3-ün 4-ü bu şəkildə edirəm. 3, yəni sütun, 4 sətirdən ibarətdir. Gördünüz, burada konstruktor, yəni design, bir də ki, maket, layout, 2 tab açıldı. Design və layout tabları açıldı. Baxın, burada page layout var. Bu, 2010-cu ilin Word-üdür. Amma 2016-cı ilin Word-ündə bizim universitetdəki kompüterlarımızda da elədi. Page layout deməli, yox, orada design layoutdur. Yəni, iki dənə tabın birləşməsidir. Yəni, burada çox vaxt tələbələr qarışdırırlar dizaynla layoutu, bu yəni yeni açılanla köhnə tabı qarışdırırlar. Yəni, əsasən əlavə tabları qarışdırırlar. Bu zaman nə etmək lazımdır? Əlavə tab həmişə burada kənarda yerləşir. Əsas tab isə bu hiss sol tərəfdə yerləşir. Bunu bilirsiniz. Və bizim bilirsiniz ki, axırıncı tabımız view tabıdır. Ondan sonra nə açılırsa, təbii ki, əlavə tablar olur. Deməli, biz öz istədiyimiz şəkildə deməli, cədvəlimizi qura bilərik. Burada əsas bizə lazım olacaqlar nələrdir? Burada sadəcə olaraq cədvəlin rəngidir, tipidir. Mən buna uyğun cədvəlimi qura bilərəm rənginə görə, tipinə görə. Yəni, bu hissədən siz istədiyiniz bir cədvəl şəklində. Baxırsınız, burada bu sütunları, hətta rəngini, deməli, itirdi. Amma digər, yəni digər formalarda da bu şəkildə göstərə bilərsiniz. Yəni, kimə necə lazım olarsa o şəkildə.
Sonra burada içinin doldurulması var. Baxırsınız misal üçün hər hansı bir. Mən kursoru hara yerləşdirmişəm. İndi qeyd edə bilərsiniz ki, niyə görə hamısını rəngləmədi? Mən kursoru hansı xananın içərisinə yerləşdirmişəmsə, zalivka. Baxın buradan o hissəni deməli rəngləyəcəkdir. Baxın bu hissəni rəngləyəcək. Sonra bu grants nədir? Yəni baxın bu şəkildə deməli kənarlarından xətt və yaxud da ki altından xətt çəkilməsi, misal üçün kənarlarından xətt çəkilməsi. Baxın burada hər hansı bir deməli tekst yazılarsa onun altından xətt çəkilməsidir, kənarlarından xətt çəkilməsidir bu şəkildə. Bu isə nədir? Bu isə əsas yəni bizim table-umuzun, tablitsamızın kənar xətlərinin rənginin və yaxud da CvetPerO bu rənginin dəyişilməsidir, pen color. Bu isə formasının dəyişilməsidir. Misal üçün, mən bu formada seçəcəm və rəngimi də tutaq ki, bu rəngdə istifadə edəcəm. Görürsünüz, yəni burada qələm işarəsi yaranır. Bu şəkildə mən bunu dəyişə bilərəm. Yəni belə. Daha sonra maket, yəni layoutda nə vardır? Layoutda widget bilirsiniz ki, seçməkdir. Udalit misal üçün burada udalit yeçenikidirsə, delete cells, yəni bütün xanaları cells xana deməkdir. Xanaları siləcək. Udalit stolbu deməli bu bütün deməli bizim sətirlərimizi siləcək. Rows sətirdir bu. Bu isə sütundur. Column sütun deməkdir. Bu sütunlarımızı siləcək. Tablitsa bütün table siləcək. Misal üçün gəlin bunun üzərinə mən bu deməli sətirdə dayanıram. Buradan delete rows elədim. Gördünüz? Yəni sətirin sayı 4 yox, 3-ə indi. Və burada əsas nədir? Burada var insert rows above. Yəni yuxarı hissə, misal üçün, mən burada nəsə yazmışam, bunun yuxarısına bir sətir əlavə etmək istəyirəm və yaxud aşağısına və yaxud soluna, sağına. Yuxarı əlavə edirəmsə, baxın bu formada. Aşağı əlavə edəcəmsə, kursoru bura qoymuşum. Kursoru hara qoyuramsa, qoyduğum, deməli, sətirdən aşağı sətir əlavə edəcək. Belə bir sətir əlavə edəcək. Daha sonra isə, misal üçün, mən kursoru bura qoymuşam. Görürsünüz, sol tərəfədir. Sol tərəfdən bir dənə sətir əlavə elədi. Bu tərəfə qoyuram. Sağ tərəfdən bir sətir əlavə elədi. Sütun daha doğrusu əlavə elədi. Üzr istəyirəm. Sütun bu şəkildə, yəni sütunlar əlavə etdi. Özünüz burada görürsünüz. Daha sonra burada istifadə edici. Bir də ki uşaqlar onu qeyd eləyim ki, misal üçün mən görürsünüz burada table-ın içərisindən çıxdım. Çıxdım buradakı əlavə tablar da itdi. Çox vaxt bunu tələbə qarışdırırlar. Gəlirlər bura, page layout-a, burada axtarırlar həmin qeyd etdiyim bayaq dediklərimi. Yox, əgər biz table-ın içərisinə gəliriksə, bu zaman bu hər iki tab açılacaq. Amma mən kənara vurduqda, təbii ki, yəni o tablar itəcəkdir. Deməli, buradaydı. Deməli, bu nə deməkdir? Split cells, yəni bu ayırmaq deməkdir, sütunları ayırmaq. Misal üçün, mən bunun üzərinə vuracağım. Burada göstərir ki, neçə dənə sütun olsun, neçə sətir olsun. Misal üçün, bir sətir olsun, iki dənə sütun olsun. Görürsünüz, yəni bu formada. Yəni, belə bir dərs açılanda inşallah belə bir misallar da sizə işlədəcəm. Belə bir məsələləri. Deməli, yenə də qeyd edirəm. Misal üçün, mən bura vururam, kursoru gətirirəm. Bu zaman bunun üzərinə gəldə tutaq ki 3 dənə sütun olmağını istəyirəmsə 3 sütuna ayıracaq. Yəni bir dənə xananı sütunlara ayırır. Bu isə deməli split table-dır. Table-ı ayırmaq deməkdir. Misal üçün mən kursoru bura qoyuram. Görürsüz? Yəni bu şəkildə 2 dənə table-ı ayırdı. Yəni bu əslində istifadə olunandır. Tutaq ki 2 dənə qrupun tələbələrinin sayını qeyd eləmişəm və mən bu qrupun tutaq ki 229 kaynağı 229 IT qruplarının eyni siyahıda yazmışam və mən bu table-ı bir də silib təzədən yazmaq istəmirəm və bir tablitsada da yazmaq istəmirəm. Ayrı-ayrı cədvəllərdə yazırıqsa bu zaman, yəni mən kursoru tutaq ki bura qoyacağamsa hara bayaq hara qoymuşdum, bura qoymuşdum. İkisin yəni iki dənə cədvəli ayırdı. Yuxarıda olan cədvəl ayrıca şəkildə, aşağıdakılar da ayrıca şəkildə olacaq.
Daha sonra misal üçün cədvəlin içərisində mən hər hansı bir söz yazıramsa, bu sözü yuxarı, aşağı, mərkəzə, sağa, sola, baxın bu şəkildə istədiyiniz qədər yönləndirə bilər. Sonra bu nədir? Bu text direction-dır. Yəni bu şəkildə və bu şəkildə də xananı böyüdüb kiçildədə bilərsiniz. İndi öz istəyinizə görədir. Təbii ki, bu kiçiltmək, böyütmək. Deməli, mən bunu misal üçün mərkəzə doğru yönləndirəm. Text direction edirəm burada. Yəni, teksti rotate, yəni fırlatmaq, fırladıram bu şəkildə. 90 dərəcə, nə bilim, 180 dərəcə, mən necə istəyirəmsə bu formada yerləşdirilməsidir. Sonra sortirovka nədir? Bunu təbii ki, bilərsiniz. Bu çətin bir şey deyil. Sortirovkadakı, yəni A'dan Z-ə qədər sortlama əməliyyatıdır. Sortlayır bunu. Yəni, misal üçün, tələbələrin sayını mən bu şəkildə, cədvəldə yazmışamsa, qarışıq şəkildə sortirovka edən zaman nə olacaq? A'dan Z-ə qədər bütün, yəni baş hərfləri özü sortlayacaq, nizamlayacaq. Cədvəl haqqında bu qədər. Vıstavka menüsünde rysunok nədir? Şəkil deməkdir. Yəni, biz istənilən bir picture şəkilləri əlavə edə bilərik bura. Yerləşdirə bilərik. Misal üçün burada bu şəkili gətiririk bu formada. Görürsünüz, əlavə olaraq format menüsü çıxdı. Bu format menüsündən da biz deməli müxtəlif formalarda istifadə edə bilərik. Özümüz yəni bunun, misal üçün mən bunun kiçitsəm ölçülərini kiçitdikdən sonra biraz kiçik edək ki, daha rahat olsun bizə. Kiçikdikdən sonra bunun üzərində özüm işləyə bilərəm. İstəsəm, yəni bu formada edərəm. Bu formaları da bunlar. Yəni bunlardan məncə istifadə etmək sizə çətin olmaz. Sonra korreksiya etməkdir. Yəni üzərində müəyyən düzəlişlər etmək edilməsidir. Sonra svet bunun rəngidir. Color rəngini dəyişə bilərsiniz. Müxtəlif rənglər verə bilərsiniz, əlavə edə bilərsiniz. Fonun misal üçün udalit hər hansı bir fonu silə bilərsiniz buradan. Hansı hissədən ki, misal üçün bu hissədən yığdınız, fişo bunu yəni silə bilərsiniz. Gördünüz bu formada kənar hissəsini sildiniz, yalnız bu hissəsi, mərkəzi hissəsi qaldı. Aha, yenidən əvvəlki formaya gətirək. Yəni bu formada üzərində işlənilməsidir. Misal üçün bu rysunkanın, yəni şəklin rənginin dəyişilməsidir. Sonra burada var müxtəlif formalar verilməsidir. Baxın, burada hətta 3D formatda olanlar da var. Sonra bunları yəni öz zövqünüzə görə istədiyiniz bir rəngdə, istədiyiniz bir formada yerləşdirə bilərsiniz. Deməli, sonra burada положение var, yəni vəziyyəti, object position gedir. Bu pozisiyası, yerləşmə vəziyyəti. Yəni hər hansı bir misal üçün mən bunu hər hansı bir tutaq ki mətnin içərisində yazıramsa, bu mətni bura kopirovat edirəm. Misal üçün mən mətni bura gətirdim. Baxın, mətndə yerləşdirilməsidir. Nə formada yerləşdirilməsi? Formata daxil oluram. Baxırsınız burada mətnin solunda. Misal üçün görək hara düşdü, bu sol tərəfə düşdü. Sonra mətnin ortasında, sağında bu şəkildə yəni yerləşdirilməsidir. Şəkilləri indi təbii ki ürəyimiz istədiyi yerdə yerləşdirmək üçün bu şəkildə yəni elə olur ki, məsələn bu nəyə görədir? Bunu qeyd eləyə bilərsiniz ki, biz bunu elə mausla da hərəkət etdirə bilərik. Yox. Elə olur ki, bəzən burada bütün mətn qarışır. Yəni şəkili nə qədər biz sağa sola aparsaq belə mətn qarışacaq sözlər, yəni qarışıq şəkildə görünəcək. Biz buradan onu nizamlasaq, bütün hamısı simmetrik şəkildə olacaq. Daha səliqəli şəkildə olacaq. Daha sonra vıstavkada nə vardı? Yenə bu da kartinka, yəni picture seçilməsidir. Biz buradan istədiyimiz bir şəkli, yenə istədiyimiz bir şəkilləri əlavə edə bilərik kartinkadan. Sonra figur nədir? Shapes, yəni istədiyimiz bir figurları çəkə bilərik. Misal üçün elə figurlar var ki, biz onu yəni buradan çəkirik. Oxlar, işarələr, misal üçün biz sxemlər çəkərkən riyaziyyatda və yaxud fizikada, elə informatikanın özündə olsun, istədiyimiz bir fiquru çəkərkən
bu fiqurlardan istifadə edə bilərik. Misal üçün bu formada nəsə bir fiqurlardan istifadə edə bilərik. İndi istədiyimiz mən ixtiyarı nə isə çəkirəm. Aha. Daha sonra SmartArt var. SmartArt nədir? Misal üçün mən burada yazmışam ki, baxın sistem bloku, monitor, klaviatura. Düzdür? Gəlin bu table'ımızı silək. Aha. Mən bunu seçdiyim zaman seçirəm. Gəlirəm insert-ə. SmartArt'ın üzərinə gəldikdə, misal üçün, mən seçəcəm buradan bu formanı. OK vuracağım. Gördünüz? Yəni, bu formada tekst alındı. Tekstləri, yəni, mən bura yerləşdirə bilərəm. Yəni, istədiyim ki, misal üçün, sistem bloku, monitor, klaviatura yazıramsa, bu hissələri yaza biləcəm. Müəyyən, yəni, elə sxemlər vardır ki, biz onları düzəldə bilmirik. Yəni, biz onları bayaq qeyd etdiyim kimi fiqurlardan seçə bilmirik. Həmin sxemlərin də hazır forması burada yerləşdirilmişdi. Misal üçün rəngidir, sonra formasıdır. Mən buradan dəyişə bilərəm formasını. Baxın, burada da əlavə konstruktorundan format 2 dənə dizayn və format tabları açıldı. Misal üçün bu formada edə bilərsiniz. Sonra cvetə rəngini dəyişə bilərsiniz buradan. Yəni, müəyyən formaları, müəyyən rəngləri verə bilərsiniz. Yəni, bu da məncə elə çətin bir hissəsi deyil. Sildik bunu. Daha sonra diaqramma nədir? Çox vaxt tələbələr SmartArt'la diaqrammanı qarışdırırlar. SmartArt bir növ fiqurlardır da, belə deyim, fiqur. Amma diaqramma sırf olaraq diaqramlardır. Yəni, bu diaqramların, misal üçün, müəyyən burada histoqram ola bilər, bar qraf ola bilər, qrafiklər ola bilər, kurqavoy, yəni çevrələr ola bilər. Baxın, bu formada, misal üçün, hamısının burada öz formaları var. Bu formada, yəni, aha, belə bir və burada bizdə Excel-i də açır. Nəyə görə Excel-i açdı? Ona görə ki, burada yerləşdirilmə faizləri. Misal üçün, tutaq ki, bir məsələ qururuq. Bu daha çox məsələlərdə istifadə olunur ki, bir sinifdə neçə faiz ingilis dilinə, neçə faiz rus dilinə gedir, neçə faiz tarixə gedir, bir neçə faizi, misal üçün, riyaziyyat fənnindən hazırlığa gedir və o faizləri hesablamaq üçün hesablama qaydasına əsasən burada qeyd edirik və burada da onu göstərən bilirik. Və burada əlavə olaraq yenə tab açılır. Konstruktor, maket, bir də format tabları açılır. Əlavə bu tablardan da istifadə etmək üçün, yəni misal üçün burada kənar xətlərinin rənglərinin dəyişilməsi, sonra burada kontur fiqur, yəni kənar xəttin rənginin dəyişilməsidir. Bu bayaq qeyd etdiyim kimi fiqurun özünün rənglənməsidir. Bu formada, yəni istifadə olunur. Aha, daha sonra isə stavkada nə vardır? Sinimok. Sinimok nədir? Print screen deməkdir. Yəni screenshot, bu ekran şəklinin çəkilməsidir. Ekran şəklini çəkərkən biz nədən istifadə edirik? Necə istifadə etmək lazımdır? Misal üçün mən bu sinimokun üzərinə vuracağam. Burada screen clipping var. Screen clipping'in üzerine vurduğunda ekran bu şekilde, yani pasif vaziyette olacaktı, belə deyim. Bütün programlar pasif şekilde görünəcək. Mən hansını istəyim? İndi məndə ekranda heç nə yox idi. Yalnız bu var idi ona görə. Tutaq ki, bu hissəni mən bu şekilde belə screen edirəmsə, gəlib düşəcək bura. Və düşdükdən sonra burada misal üçün mən əlavə olaraq kənar xətlərin silinməsi var. Sonra yenə bayaq qeyd etmişdim də bunların hamısının. Udalit fon var, fonun udalit eləmək. Sonra polojeniya, yəni o pozisiyası, vəziyyəti var. Sonra burada crop var. Crop bunun misal üçün kənar xəttinin hansı ki, misal üçün mən bunu istəmirəm də, istəyirəm ancaq bu hissəsi qalsın. Bu hissəsinin, yəni silinməsidir. Və yaxud da ki, bunun enidir, uzunluğudur. Görürsünüz? Yəni mən bunu kiçiltdim. Hündürlüyün kiçildirəm, böyüdürəm. Daha sonra enin, deməli, uzunluğu böyüdürəm, kiçildirəm. Yəni bu formada üzərində işlənilməsidir.
Daha sonra burada ne vardır? Hipersilka var. Hipersilka nedir? Hyperlink, yani hyperlink daha doğrusu. Bu, yani hyperlink onu qeyd eləyir ki, misal üçün mən bunu seçirəmsə hipersilka şəklində, yəni birbaşa elə olur ki, misal üçün adi telefonlarımızda belə biz SMS yazarkən elə olur ki, onu birbaşa deməli həmin sayta daxil olur və yaxud Google-a daxil olur. Bunu vurub üzərinə gətirdikdə bu zaman biz onu hiperlink şəklinə gətiririk və həmin an üzərinə vurduqda birbaşa internet ilə əlaqə yaradır. Sonra burada var kalan titul, yəni header footer var burada. Header footer, sonra nomer strancı, yəni page number var. Bunları əsas izah eləyəcəm sizə. Header footer nə deməkdir əsas? Olur ki, yəni yuxarı sər lövhə, aşağı sər lövhə deməkdir bunlar. Header başlıq, footer isə aşağısında. Olur ki, misal üçün kitabların yuxarısında yazılır. Tutaq ki, dərslik və yaxud informatika dərslik, misal üçün riyaziyyat dərslik, daha çox yəni kitablarda rast gəlmisiniz də buna. Bunun üzərinə vuranda burada mən dərslik yazıramsa, tutaq ki, bütün səhifələrdə, yəni bu tətbiq olunacaq. Görürsünüz, yəni kitabların yuxarısında belə yazılır bu formada. Görürsünüz, bütün səhifələrdə, yəni bu etmək mümkündür. Yuxarı, aşağı, sərlövhə deyilir bunlara. Nomer strancı gəlirəm əsas, yəni səhifə nömrələməsi. Səhifə nömrələməsi necə olur? Səhifə nömrələməsi, baxın burada top of page və yaxud da bottom of page var. Yəni yuxarı hissəsində nömrələmə, aşağı hissə fərqi yoxdur. Aşağı hissədən mən nömrələyirəm. Misal üçün Windows strancı aşağı hissədən nömrələmə. Sağdan, soldan, ortadan bunu özüm seçirəm. Ortadan istəyirəm olsun ortadan. Və nömrələdim. Baxın bu şəkildə yəni nömrələməmizi apardıq. Və mən adətən olur ki, tələbələrə bu nə zaman lazım olur? Sərbəst işi yazarkən, yəni birinci səhifəni bir deyə yazmırlar. Yəni biz titul vərəqini bildiyiniz kimi nömrələmə aparmırıq. Bu zaman neynirik? Burada biz different first page, yəni birinci səhifəmiz bizim olmasın. Yəni müxtəlifliyi sıfırdan başlasın ona görə. Və amma bu 2-dən başlayır. Mən istəyirəm bu da 1-dən başlasın. Bunun üçün neynəmək? Yəni bunun qarşısına qalçıqa qoydum. Mən o 1-i itirdim birinci səhifədə. Daxil oluram bura nomer strancı. Burada deməli format, deməli page numbers var. Mən burada, baxın bu hissədə mən başlayacağım sıfırdan, yəni sıfırıncı səhifədən başlayıram. Bayaq birdən başlamışdım axı. Okey vuracağım. Görürsünüz bura yəni sıfırdı, ona görə göstərmədi. Amma burada bir göstərdi. Amma bayaq burada iki göstərirdi. Fikir vermişdiniz, burada iki göstərirdi. Baxın bir, iki ucu davam edir. Burada iki göstərdi, ona görə ki mən birinci səhifəni bir, iki, üç, dörd nömrələmişdim. Amma bu səhifədə sıfır nömrələmə apardığım üçün, yəni bu səhifəni mənə göstərmədi, itirdi. Bu şəkildə yəni səhifə nömrələməsi aparırsınız. Bu səhifə nömrələməsi elə çətin deyildi. Sonra burada nə var? Notepad. Sonra var burada WordArt. WordArt daha çox deməli sözlərin formasının dəyişilməsidir. Misal üçün mən bu sözləri seçirəmsə, tutaq ki və yaxud da sistem sözünü seçirəm. Bu şəkildə vururam üstünə. Yəni belə olacaq. Əlavə bir format menyusu açılacaq. Bu menyudan da bunun üzərində işləyirsiniz. Rəngidir, kənarlarının rəngidir, fırlatmasıdır, nədir? Yəni bunların hamısı buradan yerinə yetirilir. Sonra bu quiz drop cap nədir? Bu ilk hərfin böyük hərfinə yazılması. Mən bunu əsasən deməli, həmişə bir test yoxlama keçirdirəm. Həmin yoxlamada uşaqlara ilk hərfi böyüklə, misal üçün, məndə orada bir tekst var idi. Mətnin birinci hərfi böyüklə yazılmışdı. Uşaqlar götürüb onu şriftin böyüdürdülər buradan. Baxın, şriftin böyüdə də bilərəmi? Şriftin böyütsəm də, amma mənim bu sözlərim, baxın, mənim yazdığımda gəlir bu hissəyə düşmüşdü. M-nin yuxarısında. Amma burada görürsünüz, sözlər aşağıdan görünür. İndi fərqi görəcəksiniz. Baxın, amma mən sonradan bildirdim ki, onun şriftini dəyişmək lazım deyil. Sadəcə onu buradan, vstavkadan, bookwidth-ə, yəni drop cap etmək lazımdır. Baxın, bu formada görürsünüz fərqi necə oldu və yaxud belə olarsa
Napoli hamsın, yəni əhatə eləsin. Və yaxud da buradan istədiyiniz birini, yəni seçə bilərsiniz, burada da verilib. Sonra mən bura gəlirəm formula, bir də simvol, ən əsas bundan danışacağam. Ümumiyyətlə bu tabda sizi yormaq da istəmirəm. Digər tablarımız haqqında da dərslərimiz olacaq. Yəni hərəsindən istəyirəm ümumi məlumatınız olsun. Təbii ki, yəni çox da bunların necə deyim, dərinliyinə də getmək istəmirəm ki, sizə daha aydın olsun. İnşallah yəni dərs açılanda da bunların hamısını bir daha təkrar edərik, bir daha dərindən öyrənərik. Formula bölməsində isə deməli bu hissədə formulalar var. Yəni müəyyən formulalar var burada. Insert new equation üzərinə vururam. Görürsünüz burada müəyyən formulalar var. Bütün formulalardan istifadə edə bilərsiniz. Misal üçün bu ekvivalentdir. Sonra üzr istəyirəm. Betadır, gammadır. Misal üçün alfadır, fidir, omegadır. Rho'dur, pi'dir, mü'dür, nə bilim, v'dir, teta'dır, eta'dır. Bunların hər birindən təbii ki, Fahrenheit'dir, Celsius'dir. Baxın bunlar, yəni daha çox bizə lazım olan simvollardır ki, istifadə edə bilərsiniz. Və burada isə bizim düsturlarımızın yazılmasıdır. Çox vaxt uşaqlar yaza bilmirlər nəyi? Misal üçün, kəsr xətti. Tutaq ki, mən yazıram Y. Baxın, burada yazıram. Y bərabərdir qoyuram və Y bərabərdir qoyanda mən sürətdə və məxrəcdə yazmaq istəyirəm. Görürsünüz? Y bərabərdir. Tuta ki, K bölünsün X yazıram. K və mən bura kursoru, baxın bura gətirirəm. Bura, yoxsa düzgün yazmayacaq. K bölünsün X. Bu formada oldu. Daha sonra yenə də buradan vıstavka daxil olub formulanın üzərinə vurub bura gələ bilərsiz. İnteqrallar var, müəyyən kök altılar var, y üstü var. İnteqralı misal üçün yazırsınızsa, tutaq ki, mən birini sizə göstərim burada formuladan. İnteqralın üzərinə gəlirəm. Tutaq ki, inteqral. Misal üçün baxırsınız, biri var ki, aşağı görürsünüz, iki xətli, deməli, üç xətli inteqral var. Baxın, bu formada. Misal üçün, inteqralın burada parça intervalları da verilir də. Misal üçün, neçədən neçəyə, mənfi sonsuzluqdan tutaq ki, müsbət sonsuzluğa və yaxud mənfi sonsuzluqdan, misal üçün, 5-ə, nə bilim, fx, dx. Baxın, bu formada belə yaza bilirsiniz. Yəni, çox rahatdır. Bunlar elə də çətinlik törətməli deyil. Hazır şəkildə var. Yəni, sadəcə olaraq içərisində nə lazımdırsa siz onu yerləşdirirsiniz. Sonra limit var, operatorlar var, matrislər var burada. Radikal, yəni burada kök altı ifadələr var, baxın. Hazır düsturlar da var, düzdür. Uşaqlar çox vaxt qeyd elə hazır, amma hazır düsturlar bizə lazım deyilsə, biz onlardan yəni istifadə etmirik. Burada ancaq, yəni çox vaxt mənim yazdırdıqlarım bizə əsas özümüz yazmışıq. Yəni hazır burada olmayıb o düsturlar. Daha sonra nələri qeyd edirəm burada? Vstavka haqqında, yəni insert haqqında bu qədər simvollar da var ki, dur gör simvol, yəni digər simvolları da buradan axtara bilərsiz. Bu şəkildə və yaxud da ki, formulanın içərisində hansılar lazımdırsa onları. Insert haqqında bu qədər. Növbəti dərsimizdə görüşənə dək uğurlar.